25 tane 1 kişi Ataş kuantum verir mi Erdoğan? Alkata Erhan. Spesifo dedi. Vay arkadaş. Spesboy, spesboy. Aa, sistem mi bakan yok diyor. Bu ne hareketti millah. Asıl ben Şunu... kafi rabat eylemişim. Fıstığa bir TL imkan verirsiniz ki. Hemen şunu Yürüyorsun sisteme bakalım. yoktan aç. Tamam tamam. Oh. Arkadaş. Ha, İngiliz bayrağı yer burada. Yoka. Evet. Kartavuğun. Я тоже смотрела стрим, но говорю, подписаться смогу только завтра, Не почта на подписывайся. соцстанции. Не Слышь надо меня? подписаться, просто смотри. Не Просто нужно. смотреть. User left your channel. Ну, допустим, быстро заркиз. Atos 5.518 Kimde? Evergreen. Evergreen. User left your channel. Chart oynuyorsan atar. Bir tane 9.7 var. Gal hamısı prim tanklardı 8. yılda. Ben peşin sonra. User joined your channel. Süper peşinden 3 misli edin var. User left your channel. Mesela sen. Adi peşinden 3 misli edin var. Abraz için 2008, N46 kredi 2009, 5500 şey 2008 olur. Raktı da. Ve bunlar da geliyor. Getikir. Hello falan. Pat pat burada yukarı kazanmanız yeter. User left your channel. 100, 100, 104. Gel bak 200 hadi yanım burada. 260'ın bir tanesi kavalda ki boylan prosto bak hele böyle çöz, yok seçilirsen. Kalan 260'lar 55 25 saat gelmiş buradan nasıl bu tabi çıksız ha. 140'lar 140'lar bir yan bana düşürüyor bir aşağıda. Oyun 260'ın bir tanesi kavra. O bir yüzsene gelmiş kavra. Bir de sen de burada hele çıksız ha. O bir yüzsene iyi çıksız ha. Adım bitle. Ama yoksa bir yanında burada biliyorsun. Özüz bölüştürün orada. Y100 sağdadasın. Y100, Y100 duvar yalan. Herhalde 260 bırak etsin de ha, 360'lar. 360'ın iki lensi çekti lensi bıraktı da. Arta trafay. Kedi, bunu sen. Arta, arta. Çok acıra, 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 acıra. İngiliz bayrağı, İngiliz bayrağı. İngiliz bayrağı. Ne yapıyor ya? Arda, arda. Tamam, tamam, tamam. Bot bir set al, bot set al. Bir set suda 360, çet buran, ye 4 kal burada, ye 3, çet buran. Ye 3 tane çet buran, ye 4 kal burada. Можно ехать. Atıllar ha. Kaçır ÖTV'fi. ÖTV'fi kaçır. Onu bir tane keçit de. Bravo. İşi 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 işi. Kaşşen sen de işe. Kaçırlar. Belki buradan pastaya durun. Oradan sıkılır. Sıkılır. Burada kal. Buraya basın bir bazı. Buraya basın bir bazı. Buraya basılmalı. Hayır sağ ol. Çektik. Bir basın. Çözüm ben ama. Ehtiyat dolu. Hayır, tarasmıyorum, tarasmıyorum. Buranın arta vurmur ki. Olmadı. Ola ne pis lag var ola. Bir de eşit beni. Bunlar daha sıkılıyor. 260'lar 50'de burasına gelir. 260 50'de buraya gel. Harika değil. Geç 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 geç
Taş mende ya, ne var orada 51? Kim? 51. Ha, 51 de tamam. Altın olsa çizgiye merak edeyim. Hiç bacana altın burada 100 olmadı. Oncuna. 54'ten tuzdum hocam. Yester, yester, yester. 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 Yester, Pompadan atı koşun bura. Gelin ben eti arta, arta. Bak ben diye de bura bura. Bu eski bir tane katı zarla başa üstünü gönderim eskiden. Yüz tetemez mi yüzsün? Esas plan orada pat başına tutun alacağım var. Yüzsün paysiyeti kanka tırnağı, tırmağız olsun. Bunların iki tane tanrı seyda düşünüyor. Fazlılığında şiş iki tane eski. Tetaya yatar. Ha bura basın, bura siz basın. Oy bu lan ne pis lag var. Burada aşağı düşmeye yer var. Şüp sen de geldin sen. Malikos sen de almazdın, sen sveti kalasından gittin. Ben yerim nasıl basit ama. Fuad'ı bir sene tercih ederim. Tık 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 tık. Ben yerim tercih ederim. Rahat dur lan. Hocum. Kırtalı gaydım orada. Yüz girme lan. Yüz elde niye girsen ayakta? Orada girsen ben dur abi. Bu 360 ya. Bas bas bas. Kalk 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 lan. Hazır sağ olun. Bana bas lan. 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 Allah kahretsin. Hadi bak hadi bak. Biz oradan gülü gibi oradan. Bizim çatama bak ya. Buradaki yer işte kastı. Ben komandoyuz tamam. Bu ülke şu an. Eşşen sen başına gidiyorsun. Ortana götürürüm. Ortana götürürüm. Buradan buradan 25'te kalk yukarı. Kalk yukarı buradan buradan var. Yerisinden buradan tek sakla. 25'te buradan götürün falan. 25'i 100. 140 kaç ömeliyon? Gel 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 parçalı. G4 kes mostu kes G4. Mostu kes. Rahmet bak bu reliyeften oyna. Sandığı keresen bir iki tane böyle. Burası az al hadi. Kanka şey arta gözü. Şu tuzu gözleymiş. Şu tuzu gözü yatasın artık. Şotu götürebilseniz bakacağız yollar. Tuzu gözle. Bunlar ışığında saklayabilseniz bakışı zor olayı. İtere sırette saklayacağız. Bu sırette saklayacağız. Biz basak atar. Bir daha. Şu altında yatasın bir sonra hamur basın. Ha bak. Ben bakayım. Çözü geçin. Kırı bizden gir. Teşen bak. Olmadın arkama. Ataş ortaya düşün ben size tabi abi. Düş yavaş düş. Hoppa sağa bak. Abi 5 svet hepsi gayet iyi Ataş. Biz burada durmuşuz. 5 svet hepsi gayet iyi. Minus 2. Minus 2. Değilim daha 215 şu harda. G5'e girdi. Şotu götürün. Şotu götürün. At kede. At kede. FV'ye. FV'ye bir şot. Ramı gözle. FV'ye şot. Ramı da FV. Yüzlere taktı. Tankı atile. Tankı atile. Yavaş buradan bir yüz. Düştü. Geldiler. Yavaş buradan bir yüz. Düştü. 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 Sen kat az gir onca dur. Raft izleyin, raft izleyin biraz. Eşen gir buradan, eşen gir arkadan, eşen gir. Girdim, gördüm zaten. Bu yebeş, bu yebeş arkadan sakla bir anda. Bunlar girin de buna girin, buna girin. İçeri girin. Sen girin kral. Hadi yanmıyor, buna gel bak bana tanıdın. Ebi yok, çiden götürün ama girin. Girin, girin. Otan mısın bura? Yebeş de onu size geçti. Bırak, otan onu. Hep söyle boy bizim laparmış öyle. Kaşa. Ağzını takla alır tamam. Yüz bas oradan. Şey Ayaz kömeyle de yukarıdaki o aparabilmeyiz ya Ayaz. Kömeyle tez apar. Şey Tete ölme sen de Tete sen ölme. Yüz bas buradan. Tete sen gözde sen gözde bunlar onsuz da bura kesmeldi Ataş. Ataş zahvat kurmağa kesmeldi bunlar siz prima durun. Bir de prima Tete prima durun dalda. Dalda manya prima, işte. Yaşan da girip arkadan işte dedi. Çevirdim. Kaşşey arta. Kaşşey sen. Kaşşey sen. Kedi. Kedi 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 kedi. Üçüncü yebeşi tazan. Elli beyin uveyni var da polno. Eyvallah. Söz, Ruslan hazırdı. Sus, Ruslan, sus, kapatın taşın lan.
Uy, oğul, oğul. Ondan da işte, ondan da işte, Allah. Sen ölmen imkanı Ruslan böyle, deşmeseydi Ruslan. Sen ya Nirya ile deşti, ya Galda da Ruslan. Yok, adı bir bönetör deşti, onun arasında. Sen ne risk edemez Ruslan. Ama bu Y4'te bu sizin başka kampörü. Can Ruslan, can. Oo, arkadaş, boncuk. Aa, nasıl işte? Şey, vay vay. Evvel Roton yüzdüm, Vesi Roton. Roton. Benim bir daha türlen boşu getti. O da bug oldu ona göre. Kalan türlü hamsı vurmuşam. Yok, ayar sonra zaten orada. İçeriden türlü ayar atmışsam, şey yok, anlamsı değişik. Yen oktu, yen oktu, spet bu. Ala, medmenler. Medmenler. O nerede? Mamenler nerede? Aa, aa, baş, nesedim yok ama. Neyse tabi. Götürün, yez götürün. Bu defa sizi yozun dağlar bana. Zigot mu şeyliyim de bir tane baş salsın bu arada. Bu defa sizi yozun dağlar bana. Ataş merdi de yapma. Yap şunu da bak ya Zigot. Kal lazım da. Gelmirem ben. Ama Zigot istiyorum. Zigot yazın paylı boylu falan. Zigot var yani Mehter. Sen deyək də, Ataş istifa. Hadi baş Ataşı devirmək lazım deyə uğraşdı. Zigot, Zigot. Gəl də, gəl Zigot, əl-ələ verək, Ataşı devirək. Əyət ay, mən oynamıram sənin. Hə, onun arxasında məhərrəm durub, onu çevirənməzsiniz. Nə götürüm ya, mən də götürdüm 260 yalanı. Çözü görürüm, Y5 götürüm ondan sonra. Mən Y5 götürüm. İyi, 5. İçeride olmasın. Yok, yok, iyi yüzüyor. Adaş. Hayır, adaş. Bizim bu Ataş var ha. Meherrem'in en çok sevdiği İgrok'tu da. Ataş'ı Meherrem'e göre tanımlar. Sen öyle sevilir. Mehmet arada Meherrem Ataş'ı küstürür. Meherrem Ataş'ı küstürür ha. Meherrem geleceği var. Meherrem bilir de kimle yapışmak lazım. Ya Ataş'la niye bu zorlu oynamışsan? Neyse de yelgin çeylemedi. Özüne sıkıştırmış. Ne sinyalını diyor Meherrem? Ben de niye bu zorlu oynamışsan? Diyeceğim. Ne değil. Ben de anne değilim. Sen benden oynamak. Dilem bir de senden bu zaman oynamaysan. Bir olsa oynanmaz sanki. Aşağı bilir de ne var ne ya. Sen de küsür kaçır. O krepa yapsan küsür kaçır. İki gündü bu klanın başına oyun açarız biz. O yazık Orhan. Zigot o boyda planlar kurur. Gece yatmır taktik yapışırır. Cevap bir tane. Kimi haransa komandiri koymuruz için zorluyor komandiri. Sen bayağı görürdün. Elmar'dan emeli başlı taktika kururlar Ataş. Elmar'dan taktika kururlar. Deyir gece sere deyir bütün gece onu fikirleşmişim. Deyir bugün ele oynayacak. Hanı Elmar. Şimdi aşağılar. Şimdi tesevvü edersiniz Ataş komanda verir boyu uduzuruk da. Şimdi tesevvü edersiniz. Tesevvü edersiniz. Sen peşlisin. Ediyor musun hiç yaptıran? Geçtin sen. Bunlar bizim taktan bilmir. Geçti boy da. Bilmirler bu la. Kulak az. Bunu benim bunlarla oynamamışlar demiyorlar. Birinci gün full yaga girmişiz. İkinci gün full baraban girmiş 50 ve kamaç. Bin de full ye. Yüz değdi la bunlar kalmıyor bizden ben. Ama iki defa balotadan tank sokmuş ama onlara yagalar. Yok he. Sen öl dediler bak kanka bizden ben. Nereye çatmıyordu şu? 50 biler şehrin eter kırdı yala. A 50 biler it kimi kırdı. Sen şehrin sen eter süpürdüler Ataş. Dedim ulan yürüyor bilir. İki tane mikro bir terası geçse fişe poka döndü. Ahı bunlar tura bir tane kulak asla böyle. De gelsin böyle. Bu biz ahı iki gün bunlarla balotadan tank soktuk da. Ha. Özü çalan tank. Şimdi deyirəm ki WhatsApp'ın birini mırta sivete balotaya göndereyim. Hamısı şehirde. Bir tane bir tane İsyet'i ben özümü gönderesim. İsyet'i ya şey, Svetli olmayı zan, zırt pırt göndersen ortaya, ortağın Svetli'yi. 14 tane de batsat basır, şehri yiyir. 14 tane batsat? Mezelenirsen. Mezelenirsen ama sen. Şehirde yer kalmaz ya. Udmasa ne diyorsunuz deyin de. Dünenki 50 beden kat kat şey olacak. Ataş. Ver gol komanda versin bu adam.
Adiyan, adiyan, bu gün yok da bu gün lazım. Ne deyan ye, ne deyan ye. Bu gün lazım, sen alırım. Baba taktika da, baklar. Yo, ne bileyim. Ben Zigot istiyorum ki Zigot kamanı versin. Baba devirin, devirin, devirin. Tamam, çevriliş eleyim de ne. Ne yaman demokratiya var ha. Zigot, ay Zigot. Ha. Çık bir tane kamanı. Ya şey neyim var? Huy gelerler babımıza. Buna görə atıb özümü fərqləmək istəmirəm. Mən devirmək olar, mən Azərbaycanın bütün devirim yığmışam bura. Düz deyir, klanlarda ölçə qalmıyor. Mən devirmək olar, ha. MP, Rasim, sonra... Nə bilmək, duyguluyu ne atıb? Klanlarda ölçə qalmıyor, tamam sen yığıbdı bura. Nə tank götürək, Y100, Y5. Qıraqda duranlar. Y100 lazımdır, bir dənə də... Akakraz repliği var. Gözde bayağı şu oyuna bakacağım. Burada Rauf ne inirdi? Mən o çatmır. Gözde. Sen Rauf'u güdürsüz anasıyız. Gözde. Rauf ben de. Çatmır. Haa. Rauf'u çubu yerine koyuplar. Yaşanıyor. Her an Rauf oynuyor ama. Yaşan. Ha yaşan. Rauf seçiyor. Yani obri klanlarda hiç kim yok da, oynayan da yok. Bütün oynayanlar yarıp burada. Esas öyle, Zigot, Zigot harada olsa dəsəyi de kardeşler. Uzatmayın da bu söhbətleri de. Top 100 klanı, kim gelmez, ne bedek? Demek olar ki, Azizan klanında hiç kim, hiç kalmadılar demek olar. Yani... Yarsın biz koymadık gelmeye klanına. Elə çox. Qal. Klan açsam sənə qlava qoysam gələrsən mənə. Ha, sən problem yox. Sən belə istəsən bir dənə kəlmə var, ataşı tuğlayar. Eşdi sən Zigot. Qal, daş qoyub. Zigot. Yaza deyəcəm dərkən. Ağa bu daş qoyan söymüşdü. Alt. Altdan yazacağım bura. Basket falan. Qalan yüzlə gedin şəhərə, yə beş şəhərə. Yüz. Qal burdan. Bilirəm ki, simentin vermişdim. Bilirəm ki, ahirət günü yaxamına yapışasın. Eldar yox, sən balotaya. Kes. Sat yaz, yazma olası, eldən məcələr deyə user in your channel timed out. Ay bu nə səbəbdir ki? Aha, sandım masal oldu. Yəni düşsə də. Ya ya ya. Yox, yox. Mən düşdüm. Bir laqdır da. Bir laqdır da. Şərgə şərgənin bulaqında gözləyir. Yəni sən yəni şu baltası da. Altı. Çıra, çıra. İkisi aklınız, ikisi seyfə düşür. Biz düşmədik. Hazıra şimdi gece balta bas. Yo yo şey gelin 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 buraya şey gelin. Balta basan mesela oradan. Basabilir ya buraya kadar basabilir Rus'ta. Baba ağaçları kırık kırık öyle bir şey ne olur. Kırma şey yapıyor. Kırma yapıyor. Kırma yapıyor. Sanırım laybek o. Yok değil kral. Balta bas, balta kalkma. Kalkma bak, ben sana bak. Yavaş, ne yavaş. Yüzler çıkan bir kalkma. Bu dəhşət lag var, damar. Hı. Uşaqlar, maksimum solla gedin də, uşaqlar. Batı götürüm də oradan. Siz solla gedin də, batı daha rahat gedin. Şəhər, gəl girin, şəhər, gəl girin. Gəl girin, şəhər. Bura uzaq. Qaç artıq hədə 2 3 4 5 o şəhərdə adam yoxdur ki. Burada dev saxlayırsınız. Bolt şəhər var. Burada dev saxlayırsınız. Amma burada dev saxlayırsınız. Amma bura keçəcəyəm. Keçdiniz bura dev saxlayacaqsınız. Yox. Keçək bura. Düşmən. Şəhər basın. Şəhər basın. Şəhər yanma. Şəhər yanma. Fodor deyir var. Yanma. Şəhər yanma. Fodor deyir yetişir ortaya. Senin
qrupa. Vaqona qarşı bir dənə atıb, bir dənə atıb mənə. Bir dənə də mənə atıb. 1 minusdur. Ala qaçırlar. Ala qaçırlar da sözdür bunlar. Arpa, arpa. Buraxma, Y3 buraxma, Y3 buraxma. Hamısı gəlir, hamısı gəlir bura. Ama hepsini eləyəməyəcəklər. Ama bunlar iki çıxı qaçırlar ama. Ayaz, ayaz. Elə eləməli ki o 360 da zaten. Şəhər, şəhər. Arta, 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 arta. Kusla, üzgün kusla. Geçmedi, 4 tane, 3 tane gibi. Sen ol. Şerpon, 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 Söyle bu klan bugün son gündü yaşadı. İki daha kazanlar. Şehir zahmada gidiyormuş ya. Zahmada gidiyormuş ya. Volta volta bir tane kosmos. Ben gayrım oldu ya. Basın da bura basın. Volta volta bunu basın. Bunu basın. Bunu basın. Ağabey kosmos neyine sahip kosmos. O böyle bak. Gerini gör. Gerini gör. Şehir bu akbasa. Tez əjdəri qurtarmaq lazımdır. Əjdəri ayıq sol. Qaç. Evin dalına girə bilərsən, yoxsa. Arxadan 3 dən yüzür. Rauf, elə naqlı sürmə, elə naqlı sürmə. Tamam, burada dur. Batı buraxma, batı oraşı çox. Batı ora bas geçsin, elət sol. Rauf, Fuad apardılar. Hey, Fuad, o batı götürmək lazımdır, o batı götürmək lazımdır. Gözlə, gözlə keçim, gözlə keçim. Poxur, poxur, gözlə keçim. Bir dənə zaxvat var ha, ehtiyatlı olun. Bu bas götürür, ayy bu kim idi, götürdü. Tamam götürdü. Ben kömeyim. Aa bizim bazı. Bakın bakın bakın, bata bakın, bata bakın. Sö, katokta, götürün bu batı. Yaşay. Sö, ayla. Ayla, ayla, ayla. Göz atmıyor. Götürürüm. Lan hələsmə, hədələ, hələsmə, hədələ. Ataş, var mıydı onu insana? Kavon, kalktı, bu için. Y2 bırakın kazanan adam. Siz mühendisi döşüşsüz ola belə. Kosmos, Mati, Kosmos. Bazardın belə saxlanın. Vurursan dinam. Y2'den doldu, dinam adamları saxlanın. Özür mən bu klan şokdadır. Naxtıvan, Naxtıvan yol verin. Ha, çıxın götürək, çıxın götürək hamısını. Çıxın, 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 eşyə kalmıyor. Nəyə gördün? Tanka vurur uzaqdadır. Ne? Allah, ben 113'də, ben 113'də, 70 T71'i tankavat eləyəmirəm, bu mənim qaldığımı tankavat eləyəm. Hayır, doğru. Penetration. Tamam, tamam. Nezi 111'i burada peşir. Bana böyle geldi. Neyse, neyse. Ay, bile. Oğlum, şu, bu klan dağıldı. Allah. Öldürme ya, öldürme. Öldürme. Ataş, gedir o bak ya. Ataş. Koy dağıldı ya. Öldürsün. O belki de balı otuyorlar. Bro, yok yok. Yap bir tane bırakın. Yap bir tane bırakın. Değil olsun ölmeye. Baş niyasına boy, baş niyasına. Y5 ile kaybın kaybın. Gelen pati Y5 olur. Hey, pardon. Önünde o klanı gireyim. Ne oldu? Ses koyulan kanlılar. Ha, Brejnev tankıyı, buna bakalım. İndir, full Y5 ediyorum. 260 olan götürsün, 260 bu domludursa, eğer... Yani balıktan basa zirraş. Gelin 113'ler. 113'ü beğenmek. 113 lazım da ataş, yoksa Y5 götürek. Ulan zayıftı ses klon ya be. Gözde bir dakika. Hadi ya. Yetti götürme var. Yok bir dakika tanışmayalım. Plan çıkasam da bakalım ki ilerler. 10.000. 10.000 dört sesendi. Hamısı 8.000'den aşağıdır. 43% qorbanı takıyor. 10. yılında Elora kimde qorba karıdı. 2.95'de. Götürə götür, udazıyım usta. Hı hı.
Arif sesinizdir, ne dedi? İşitirsiniz? Yok, bir an görme işitirsiniz. Sanik patladı. Allah Allah andolsun dinenleri. Eyvuda spes vardı ya. Dedim bir an say koyayım. Katıl gelene kadar geyim götürelim. 8 dakika kalmış. Dedim 2 dakika kalmış geyim götürelim sanki. Spes boy kurtarıp girip zadan eylemişem. Şeyden kanserlerle zadan yasın. Ne çıkmıştı lan? Girmişem yerime yatmağa. Kulak az. Opşu telefonla kurtulamayım eller. Telefon söndürdüm ki yatım. Birden yadıma sütü çanip gece saat 3-4'e yarısladı böyle təxmini. Uy blin. Özü de təsəvvürlə kodun gönlünə qədər vermişəm ki. Yəni gedim 5 dəqiqə götürün ha. Plus da gece qaz da artır. Uy blin. Çanipin divim sənlə boyda gedmişdi. Allah'ım da olsun. Qulam sən nə idi? İpsi də. Parlo. Baxırıncı spetsboydu yoxsa nəsə olacaq? Var ya, var spetsboylarımız var, uzan edərdik. Biraz az elə bilər spetsboyları. Allah, atdığımız qəqat da prosto gedir edən nəşə. Sən nəyə görə deyirəm? Heç olmasa, məqlaqat, saat 8-də zatda eləmə, ukrepsada oynanılmır, kubik yığılmır. Torpağa görə atmışdım, 8. O torpağa dəngirsə, da neysin, orada... Salış 8-də zada, bak, şey, bir dənə olsun. Çünki yığılırıq, oynayırıq. Space boy çıxır dağılır, yığılır dağılır, yığılır dağılır. 260 götürürüm varsa. 113 götürürüm da. Yox, yox, 113 yox. 2 dənə 50 beləyim. 2 dənə 50 belə. 140. Bu barmanın maması hanı niyə götürür? Bir dənə batı edeyim. Bir dənə 140. Bir dənə 140. Ben bir dənə batmayayım. Ala boy 10.000 göstəriyor uşaq. Şey. Batı özünə baxış. Bir dənə 140. İki dənə 50 bir. Biz onun için ne oldu? Onun için oldu? Ne oldu? 2 dən 13 lazım normaldir. Sonra 103 lazım 2 dənə. 2 dənə 103. Bayaq sitem yapdım 2 dənə 103. Hey. Nədə qaba? 103 açıdır. 1 takmayı götür, 102 takmayı. Arta, arta maskeyi götür. İşini götür arta. İşin. 100 kaldı ha. Ha. 92 var. 95. Acıksan. Rəhmin yaxın atmışsınız. Nə rəhmin, rəhmin adını? Ha. Nə atmışam deyəsən ha. Onunla oynuyurdum he mən. Hələ bir dənə verir ki, lazım da. Aşk şirmə Allah'ın yükünlə. 25, 25, abi dən gələ bağlı, oy, bırak. Şey, şey, 100, kopya 100 ilə. Sağ ol, sən vaqonu düzəlmə, daha iyi olar. Yo, mən işləyəm, mən də FPS zəyətdir. İstəsəniz, arxa ilə girərəm. Zahar, işe girin de olsan arta boyut. Burada FPS çok zayıf değil mi? Orası 100, 1, 2, 200 oldu. Şimdi Peribar'da yaman şey vardı, lag vardı. Şahane hissediyoruz. Lama yaman yok ha, bat lag var idi orada. Ben batıp sen de gördüm, ama tık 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 gedirdi. Setup'a göre idi, neye göre idi o? Server. Evet. 260'lar. Ooo, burası normal gösterir. 260'lar, kulak olsun bir tane. Şey düşecek ortaya.
Ay bre, bir dakika ya. Fuat, 100'den keç pata. İki. 101, 200 TT'den keç yedi orada. Orada öyle bölüştürmek istedim ki her tane saklayalım. Yani kabak kabak oynayak, atışmaya da. Atışmaya yaparak yani cimleri. Ha bu 35 ne vaxt çıxacaq? Xəbəri olan yoxdur. O bir resp deyəm var. Nə 35? Ha, perevod. Perevod. Bilinmir problem. EU-da 35-dir. Yəqin nəsə bayramdan zatdan olar. Mən oynamıyorum, oynamıyorum. Tamam, 32 min bu deyəqi var üstündə. Yəni o boyda şeylərdim, G5 açdım ha. Ondan sonra 32 min yığılıb üstünə. Ha, mən 3 ya 4 gün bundan qabaq Teo'nun qoşulasını qoymuşam. Rus üstündə 27500 var. User left your channel. Mən oynamıram, oynamıram. Mən kramba gedirəm. 27500 nə edirsiz uşaqlar? Saboz olsun. Bak şimdi ben Emil bir dəqiqə aldım. Emil 2-yə də təzədən gəlib 100 saat var. 700 mi? Hə. Nə qədər var onda? 700. Məsələn, sağ ol. Sağ Allah, nə edirsən onları? Niyə saxlamsan onları? Nereden peki mesela istifade edin? Allah güver bana. Ne kadar? 600 bin diyor. Onun öyle bir 35 bin diyor. Her 50 binden 1000 galda veririm. Ver bana. Reis'e kurban sana. Ben hiçbir de bahsedemem. Ama hepsi lazım. Havası kimi lazım diyorlar mı? İmkan var götür. Ben hiç vallahi he. Şey olsa böyle demez. Kesin ne olsa böyle demez. Olsa hiç saklamaz. Olsa işte der ki birden kimse istiyor. Birden kimse istiyor. Üzet sen hemen. Ay o lazım insan niye bu kadar yığılıp kalıp orada? Valla lazım diyor. Abi bu oyunda en vacip şeylerden biri dur diye benim için onlar. 260 insan da 1 2 tane öyle. 10 tane olmalı var. Kosmos Pro. Değil Nur. Yok iyi bir şey ama iyi bir şey bir komando komando yoktu bu da. Bir tane bir diyor. 2 tane. Kesin de 100 olsa. 40 ayı bir hayli alsam diyor. Aşağıda. He, 140, 140. Promo düşüyorum bura. 260'dan siz de promo düşüyorsunuz bura. 24 gelsen bura. Bat burada sveta, kalan sveta burada. Neyse, ben çok güzel. Tamam, promoyu buradan. Burada piyanacağım artık. Ben de bana üstüne yazıyorum. Yo, vururlar buradan. Buradan aparırlar. Bu tankın bir tane problemi var. Yedir, şahsi çok getirdi buraya. Yedir bir bank sancıdır. Yedir sancıdır. Rusam var işte. Niye üç sağa yedir? Ben bilen ben. Niye üç sağa? Hamı sağa, hamı. F4 da sağa. Getdi ye kosmos, getdi şimdi. Hey, oldu. Yeniden geçsin. Opa, Svet'teyim. Fuat, stream gelir ha. Fuat abi. Kim bakır? Bana 4 nefer bakır. 3'ü başka adamdı. Bir nefer sen sefer. Bir sefer. Bir bakalım bir nefer. Bir sefer. Seçti o Fuat. Yukarı mı lazım? Bu setup, bu setup. 50 beden çekin götürün batıya. Götürün siz görün. Şey, yeğitler, dalga. Ben buradan başka işleyeceğim. Tak, ben buradan başka işleyeceğim. Yeğitler, yeğitler. Dalga aydın. Para, dala, para. Ben burada kuran set yok. Kosmos, şöyle review götür de kosmos. 50 beden bunu götürün. Bunlar burada kalın. Bir de arta vurmasın. Kaydın dala yemişler. Bunlar burada kalın. Ben de geldim Ateş. Kosmos, sen orada aparacaklar. Kosmos. Ulan bahsettim değil. Bir tane ben de Ateş, ben de kaydım. Most geldi. Hamuz kaydında var. Ben geldim Most'a. Most girdi ha. Most girdi ha.
Dostum benim kıradan buradan özüm ödüm. Ben geçtim çömeyleme ya. Yes yes bırak al. Buradan yapma bir tane. Ama dostum benim kıradan buradan ben akıl atacağım. Atas Ali Beyler neyin atar? Gel bırak gel bırak. Buradan buradan parım var. Gato. Koymayın dönsünler ha, sen canım koymayın dönsünler. Döndüler ben yokam burada. Koyaram oradan trafik çetsin. Koyaram oradan trafik çetsin. Estirer, estirer, ye 5'ler estirer, ye 100 estirer. Buradan 140 sende kalktı lan. 140 beni de yedilersin lan, buradan kalktı. Artak edeş, şerefsiz. Bak bir tane özüm. Ya da kalktı lan, kalktı lan. Kango yarardı. Şimdi bu most, most, hamur kalktı. 50 beyler. Kalk burada. Döş breme ye 5. Ola ona değil. Harbi oturmasın lan, sen kafamı zorlasın. Abi abi bazı sen de ki. 50 beyler bunlara parmak lazım daha 50 beyler. Ara kızışanda sıkın adamın bir tane fugas koy. Doğru kaşık mıydı? Ben uzağa başladım. Ne bakın lan? Anılıyor. Haha hıpsa bakır. Dostlar başında falan. 50 beyler şakkıladın da 50 beyler. Davay girdik. Ham mı girdi? Devam. Götü bile cümle, cümle cümle. Meydan meydan meydan. Y3'leri bırakın tapkalıyın keçinde onları. Bela bu bezdirdi yiyebilirim falan. Kosmos yavaş yavaş yaşıyorsunuz. Ne problem? Estağfurullah, cümle girmişsem. Çekil lan, çekil lan, ona ben kapanak ha bize kömeğe girdi. Elbine el, el, el girdi, sol yakınlaş, sol yakınlaş. Bunu haber, Cirem'de haber haber değil mi? Foxconn ye 5'i. Açık hava çeliği, götürürüm ye 5'i. Foxconn ye 5'i. Foxconn ye 5'i. Foxconn ye 5'i. Rikaşete bak aç. Gelmem. 50 bin ben senden bekle. Ola ola. Ejder bir ay yer. Ejder. Bu ne diyandı ola? Ben çoğun ben şerefe geç ödem. Havan içti ya. Tezler ulan diye baksın ya. Ne olmuştu? Köştü ola. Tezler lag lag. Ay Y5'in komandir kasının ne kadar lag'tim oldu yaşayabilmedim. Pro iPhone gördüm 502. 502. Köşen. Cuna kadar tank kayıt edemişim. Emelli mi açtı blok eden? Abi ne kadar şey var ama. Sen bunlar mı basit diyorsun? Abi HD'ler normal daha. Ateş bu torpak bizde değildi başa düşmedim. Sıktım ben zincirden. Niye de zincir? Ne olur şu an? Taş öğretme, klan atalım. Mırttaşırsan zaman sen yapın ya. Kola verin. Udanda salça verin. Torpaktan torpağa çıkıştı ancak başka yere atabilmirsen. O torpaktaki o torpağın da çıkışı, yani normal çıkış yoktu. O ya. Atışmıyorum ben tankımı dinleyip duruyorum. Yüzüyorsun, yüzüyorsun. İki tane bat, iki tane yüzüyor. Bir tane bat, iki yüzüyor. Kaldım bak. Kaldım. Yürüyün. Ataş bu boydan sonra ben çıkacağım. Adam çağırır. Çoluk çekil ediyorsan, ya. İndi zahmet edebilsem o hafifeye geçmedi. Ama ya farm lazımdı 1 milyon. Tamam o teyiste o kişi danışır sana ya. Onu da deliyeç. Nece o kişi hamiye? O kişi bir tane knopkanı bassan o kişi teyiste danışır. Knopkanı bası başka otağda olanlar değiştir. I saw.
Qata bölüm, qata bölümündə. Sən götürüm. 100 elində, 100, 100. 51, 51, 100, 100, 100, 100, 100 elində, amma 100 elində. Kosmos, Ayaz, 100 elində, Ayaz. Kosmos, ilə tətdala qayıtma centrdən, çünki okay. Burada gelib tankabat iliyası tank sənsən. Okey. İki dəqiqə gələn müddət. User disconnected from your channel. Whisper list is empty. Whisper list is empty. İndi geldi. Üşüdürəm. User joined your channel. Whisper list is empty. Sualı bir çıxdım. Bundan da baxın, işitmədim. Hə. Aha. Hə. Aha. Ha. Vural denen de sayfayı. Denen ben de gel. Ha. Ha. Neydi mi sen ki? Aaa. Sonya. Streamer. Ne? Hə, mən hansı otaqda olursam oğlum, sənə səsini işləyəcəm. Channel switched. Channel switched. Channel switched. Channel switched. Biz niyə işləmədik? Niyə işləmədik? Biz də əlavə edə də. Sən çağırdım, sən yox. Həzər, orada gizli sözlər deyirdim sizə. Eşidirsiniz mi? Yaxşı, özür istəyirəm. Dördün də aktivisiya ilə keçəndə yenə 260-ı götürmək olur, yoxsa 5-ində keçmək lazım? Yox, Ruslan. Ha. 3-4 dənəsin, 4 dənəsin. Qabaqları necə gəldi ki, bir dənə 15 aktivisiya keçməsən. Bildim, yəni 4 dənə 15-lər aktivisiya keçəndə. Ha, çox. 5-in də bu polinə keçdi. Bunun vaxtı nə qədər var? Ataş tapdım uca hazırdır. Nəyi? O sənin dediyin istədiyin şeyi. Mən nə istəmişdim? Tapdım, nə tədirsən? Aa, o nasıl? Zor atın instrumenti. İngilizsin lan. İngiliz.
Setting. Control Shift V. Neyse asılmadı, iyi bak tezim de. Bir, iki, üç, dört, beş, altı, yedi, yedi çatdı ha. Sağdan ikinci, sağ setting. Optimus, axıcı, ha? Yukarıdan yettiğinizdə applikasyon da olsa desin. Əcdədən mən baş sağ ol. Ctrl Shift V-ni bas, bravo. Ctrl Shift V üçün də bir yerdə bir yerdə. User joined your channel. Orada qalmıyım, mən də bunu basıram. Neyse. User left your channel. Sonra. Orada Xoxana get. Mənə dabro yoxdur ona. Mənə dabro yoxdur oynamaya. Niyə? Hə, new basıram. Aha. Orada şey yox idi ki, onda knopka yox idi. Hə, şey gəldi, dəftanda görüm. Görüm deyim sonra. Xoxana ha? Klient yoxsa... Hara? Xoxana sonra açdım, açıldı şeylər. Sonra klienti aç, klientdəki bütün adları bir-bir basa-basa get. Bütün klientləri bu adlar taşıdı. Götürüm, atın solayı var hamısı. Üstünə iki dəfə basırsan, düşür. Ataş, bütün klientləri var ya, susun. Boy başladı. Boy başlayıb. Neyse, boydan sonra baxarıq. Sonra nə qoyum krokon? Boy başladı, 10 saniyə. 10 saniyə. Sonra nə? Boyda deyə özüm azərəcə. 50 beynə ödətər. Rami maskı. 50 beynə ilə. 50 beynə ilə. Neyse de gelsin şehre döndür lan, iyi geliyor. Gel şehre gitsin. Altı rey sana, ayağı olsun. Uy bıyın ayağı olsun. Uy bıyın. Kimse wake up eledi. Bırak odu vururlar. Şehre bulundurlar. Svet'te yeme öldüm. Ola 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 ola. Çet. Ben ölmüşem başlıştım. 900 can. 600 can. Keçdim 600 canla, içine pox. Yeyüz kesin keçməsin, gözləsin. Yeyüz keçməsin, etkiləcək. Qayıtlar, keçə bilərsiniz. 110 litr qayıtdı. Qayıtlar durum orada, kramoyda kurğum. Bir an, tələsməyin. Mən gözüm keçə, o bir keçə alayım. Ayaz, oyan. Hop, girdi batata. Girdi batata. Ayaz atı be. Batmıyor. Biz hadi yerimiz var. Şehre giribler ha yakın ki. Ataş, ben gidemirim ha şehre. Söy, sen gelir ne göre? Kuzat, bunlar kaydı bir, seni vuran olmayacak. Kaydı, kaydı var. Gir. İçeri. Altı yasam. Ha, bir de hemen duran yedim. Balon ortada. Hadi sıra atılır. Biraz kabağa geçtim sonra bura. Şehir geldiler yoksa yeter. Şehirde de bir nefer oraları kırır. Aaa diyorsan balon basmaz. Ya bir tane ya iki tane tank dur. Şey kasan göster özü. Fuat kasan göster. Ben bunu biraz kıdırlamış ama. Kıdırlar şehir bir balda gözle bir tam. 110 tane oradası 100% 110 tane balta girdik. Ses ve bir şey değilsin. Silah tanıp duran tanıp Fuat sırt dalinden dur. Ayaz bol tövbe etmeyi koydu. Ayaz değil ama kosmos.
Kimdir? Alota'ya meyilli. Ha. Oldu bak, sabah var. Ejder Sveta düşersin, Ejder. Yok ey, size kimleri Sveta düşeceğiz ama kişi. Bilmenden kabaksız Sveta düşeceğiz. 55 sen burada da al, 55. Burada da al. Burada da. Ben öyle yerdeyim, çok kamoyun şeyi yok. Onlar merkeze yakınlaşırlar ya. Kosmos sıkma abi, buradadır. Kulak, gör ne kadar, bir dakika kulak. Ben buradan sana geliyor. Ben Mustang geldim ben. Yeğüz, gel Yeğüz. Ben Hamus, Tolpa Sveti sordum Hamus'a. Bunlar buradan sonra bastı. Yeğüz, sen de düşme Yeğüz. 51, 51. Kesebilen kes kulak. Ben falan burada sizin hamımızı oy bre 190'ın mı? O diyor ne? Bunlar diyorsan burada mı? Tuhada sık, tuhada sık, tuhada sık, tuhada sık, tuhada sık. Kaydı. Kesin tek yedir o kadar. Ateş yukarıdan tak kaydı. Gözlerle pat çözü pat düşme. Tuz gözü tuz gözü. Ben Svet'e düşmeyeceğim. Bak. Siz Svet'lesiniz, ben herhalde Svet'e değilim. Şerman çöçümüne. 51-100 o çöçümüne bolca. Koyma kalksın o. Allah, ne kadar tank çırdı al oradan. 113 götüreceğim. Götür. Klinç edemeyin de, kurban olun klinç edemeyin. Davay, sürün bu taraf, sürün. 907 çift aşağıdan girdiler. Kaydoldu. Orta kere değil, bütün hamı oradadır. Bütün setup oradadır diye sen. O setup'dan girdiler ha. Aşağıdan girdiler ha, 907. Tak bazanı çömelemen lazım. Bata bak. 907 bak, ne bileyim oha. Valla buranı götürmeye lazımdı, buranı. Ralf gittik. Valla iyi yüzlere bak, zırhlar ya oranı. Yeğiz'in götürle tanka otelleme, inan sayısı. Yüz be. Ya Yeğiz'de bize de demek saklıyor. Bize de demek saklıyor, da bu nedir? Lan ne oğlum, aç kalacak da. Abi bize de damak saklıyor. Buna bak ya, 14 tane daha. Hürmetsiz değil işte sağ oradan uşaklar. Protif taktika kuruluyor. Protif'in taktikasını ben kurarım. Görsene. Ben diyelim ki neyin asınlar. Kararı ben veririm. Ulan. Şimdi özümüzün için var. Öldürün. Sıkın öldürün. Yakışa dövün. Sıkın öldürün. Buna bak ya. 13-5 kişi. Allah hakkı damak atmamış ama ya. Ama yaxşı 600 defen kalır yine. Sizin ücret edildiğiniz düzgün hareket değil Burad. Burad. Arkadaş, ben güllatım. Bir tane yerine güllatım. Bütün sarkan saklayayım, ben öldürürüm. Orada onlar tutu var. Orada. 100 oldular ya onlar orada. Orada. Ya düzgün hareket. İki tane boşuna attım orada. Ne olur o? Buradaymışım. Şehir hamını ol attı. Hakkı neden mi? Gelmezler. Ataş kestirin. Bıcı. Pusu. Tamam, para da çok. Bana dedi ki, siz rahat. Bu patata bari auto kontrol bir dakika götürecek. Attım bu adam. Ataş, sıfır rolu var. Ataş, sıfır rolu var. Sen sıfır rolun var, aç. Sıfır geldi. Atural gene cehennem, uğrunda değil. Ben onu da yiyemem. Biraz heyecan verir ben sana sen. Fight olunan olan taktikası. Bu batın Mongeye gelmesi var da. Ama hala buraya kaçak yok. Dalım doludu benim. Arsa sana bazıya da gelirim. 15 diyor. Lan bir sağdan diye geldiler burada ne? Bana bak abi. Aynen yine sıkıntı. 2 tane güzel bir lan. Yakışı ki onu atmışam. 2 tane ben atmışam öyle bile havaya. 2 tane atmışam, 3 tane atmışam. 7 tane cüllü atmışam, he, blind'e atardım axı. Ostura, bəs deyirdim, bata girdi. Kim dedi bata girdi? Sən. Mən? Mən qələt eləyərəm deyirəm, bata girdi. Mən qələt eləyərəm deyirəm, mən heç kimi cüllü atmamışam, sən öl. Bak, bayaq kimi idi deyən, sən dövdün. Fuad idi bata girdi deyən şeydəki, nədir, balotodakı batı deyir, qıdaqlamışam. Sən centrə cüllü atalı demədən bata da idi.
Hə, center atanda dedim hə girdi. Deyib də. Mən bəs nə deyir? Deyib də, bax da. Deyib. Bir dənə papa, bir dənə papadan yem var, o da ona. Şu. O da bir quşla deyib. O da quşla deyib. Planı takılandı. Buddy disconnected from your channel. Nişan çıxdı, spes boy bir nəfə alındı. Lan burda san. Götürün da burdakı bayaqçı setabı da. 142 dənə bat, 260. Otro, 260 götürdün. Mən 260 ucu məndə xeyir var. Ha, o gün demirdin, 8000 ata bilmirəm, 7500 olur, nə bilim nə olur. Ay yox, mən 8000-i harada sürüb başda 20 gündə atmışam. Şeyə keçə bilmirdim, SD-ni, o da keçdim bir təhər. Hə, mübarəkdir. Çox sağ ol, çox sağ ol. TT-lərin şahı. Kim? 260? 260. Çox cındır tankdır, heç xoşum gəlmədi. SD-lərin şahıdır. Çox, xoşum gəlmədi. Bizim arasında deşirlər, düz maskarodiyasını deşirlər. Ay, vırınlar deşirlər. Düz maskarodiyası deşirlər. Estlərlə nə atışa bilər, amma TT-lərlə atışanmır. Onun işi, konkret deyərkən, belə zəif tankdır, randoma. Konkret yararlıdır, spes boya. Hə, çatdırır da, braniyə çatdırır, özünü hara istəyirsən. Nə, tankavat eləyir, pis deyil, bayaq tankavat elədir. Özüm ölüm deyirəm, perivolda mən şey tutanmırdım, komanda tutanmırdım, komanda 260'a kalkıyorum, ben tutanmıyorum onu. Diyorsan indi təzə elbəcə sabit SD olur. Şey çağırırlar, obyekt 252. Uber SP isə, elə neydi onda? Götürümdə 140. Mən 140 çəkmiyəm. Sən ekipaj kaç elədin 140'a bir şey? Ben 54'ün ekipajı atmışam da. Neçədən fərqdir? 55 götürür, 3 şeydə gedir. 3 gedirsən, hə, yaxşı. 55% remont dəsindir, birinci payla basılı maskalarda remonta gedir. Lampa. Dostan olsun bunlarla burada tutam da öyrəm ki, 3 yıl olanmaz ucu. Ancaq belə şeylərdə. Split deyilcək. Sən bununla nə qədər 90-90. Konkret çırışdın da sən o zonada olar. Çırışdım ey kanka sən. 93'dən ziyə qədər də düşdüm özə. 85'e qədər düşdüm təzdən bir dəri ki, qalxın. Mən vəbşi salmışam aşağı xeydi. Axırınızda bu lən 93, 80 idi, nə idi bu lən? Zorunu test edin ki, girib vuracam ziyə satmıyam. Ataş, bu klanın sevo 24 dənə döyüşçüsü var. Bunlar ama bura qədər gəliblər, bunlar orada gəliblər. Klan oyun ne biz odmuşuq da nə xəhə, bunlar da klan odurlar gəlmiş. Yəqin ki, yox elədir. Mən tez C-dən atsam, mən 6000 qırağa. Yəni şey, global nekartı girəm. Yazı olsun, yazı komutur. ...97 nəfərdir, 26 nəfərdir. Hayır, mesaj sordum, hayır, sen okumuş. Ne Cobra 3 klonu, ne klonu da bilensin. O bana onu yetiyor. Torpakta o. Ha, orada yiyor, torpakta, buradan çıkamadan. Buraya girebilsem, sana buradan böyle bayrağı bastırmadık. Klonu klon yarabı. Telefona girebilsek. Telefon ile güçlü komanda dozorları alalım. Boyza provinsi Rostov var. Rostov. Hamsı var bütün şehir. Şehirin hamsı var.
Sən burdan prima çeklərin ortasına düşmüşsən, ne xəbərim var? Hələ çekləri yuxarı baxışıda qalxacam, çekləri aşağıda düşəcəm kayotlara. Hahaha, eşşəksən, yox. Hı? Tak, 1430, dazorlar qalıb. Bir dən dazorlar da, normal, vəsə. Başqa yox. İki min qırx min. Nədir bura? Buxta. Rudniki, ama rudniki oynayamırıq biz. Olan. Görünmə qalmır. Ay sola, yuxarı lasvillə qalxmaq olar. Yuxarı lasvillə aşağı. Rudniki də başqa yox daha. 1.15, 0.0, 1.15 plus. Yəni kanserə basılacağım, ondan sonra spes qutaran kimi. Məsələn, mənəcə qaldı düşəcək. 15 min, ofda içmələ çıxardım. Dünən kimi deyir, kişi dedi, gəlib çıxardıram. Şey, 15 min etki. Oğul, bu kimdə? 4 min qaldı. Yö, min qaldı. Retişir. Lasfil, ola. 2 dənə lasvil üst üstə atar. 2 dənə lasvil min qaldı ikisi də. Ensk, opa, Ensk da oynaya bilər ya languslarla. Bax, ondan qalxırsan yuxarı, şeydir. 2 lasvildən sonra. 2 lasvildən sonra Utiosdur, Utiosun sağında Ensk. Allah Allah, son, çekləri, çekləri. O günlərə. Sadaqdır. Sonra bilər deyik. Renat, burada sana Renat. Xosan atıb. Onun sağında mi, bir dənə də min. Arada Karelia o heç. Onun üstündə bir dənə 4000 buxta. Bu nə qədər 1000-4000 var ola burada, minlik var ola burada. Rinat, qudasan. Əcdə, ayın ikisi bizim milləti var. Ukrep atak var. Bir dənə zəif qılandı. Necə ki, mafiyalar bizim üstümüz atmayıb. Biz də indi gücümüz satan atırıq da. Harbi bir dəqiqə qaldı. Sağda bir söz. Nə deyirəm, mən... Mən bir dənə 30 saniyə qalmış dedim. Ataş bugün birini de attım ha, gördün yani. Attım abi, ya gördüm. Tuttun birini yoksa nece? Prikrivaşkada yoksa şey? Pazarlığın kadar tut kesin sen. İşte saat fark edemir. 8, 9, 10. Saat 11'e çoktu. İşte 11 çoktu diye yani bizi az tuturlar. Ejder. Biz 12'ye koyduk. Bir nefere atı badi yasa. Bizi tak bata tutacaklar. Girdim. Bildin ne Ejder? Ne bileyim. Ben sevirsem koysam 12, bizi tapmadan 12'de alalım yoktu yine. Sen baktar gör de klan, klan adları ver, ben özüm probe eliyorum. İşte Angarda'yım, bir süre sevirim Pati'yi. Seni at katı böyle elbi. Kim sen bu? Girmiş, girmiş. Angarda'yım, bir süre sevirim Pati'yi. Bilmindən 5000 sonda ne edir? 6000 ha? 6000 üstünə 1000, 7000 üstünə 2000, 9000 şey, bat, bat qalarsam da yuxarda 140'lar düş bura 7, bir dənə 7 bir dənə 7, 7, 4 burada qal 2 dənə 7, 7, 4 burada qal, hələ ki buralarda bir şey qurtulan 7, 4, 5, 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 aynı ikisi de daha zayıf. Yani. Onlar bakışıyla oldu. 10 dolar da hamısı. Aa, onun oyuncuları var ya bizim aliyası. Ejder. Satamsa sapsar oyuncularda. Saat 9.60'dım o vaxt. İndi 8'e 40'a var yani o jeton var yığılır da. 9.60'dım. Halde böyle imkan verilir burada. Şey, 60'dım ki ya. Onların üstüne. Girə bilmedik binalarına tesevvürle. Bizim uşaqlar gəlməmişdi. Sosyal çok çok. Yox, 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 yox
bazı. Al artı nədir? Artıları tək bura taş. Artıları gət bura. Bat körpəyə gəlin. Bu deyil bura, bura. Deyil bura gəlin. Mən payda yuturam da. Mən qulağa. Bir dənə qulağa. Bir dənə şey deyəcəm. 50 belə, gəlin körpəyə. Bat gəl körpəyə. Hərəndiysə sağa gedin mən. Bir dənə eşit iş önünə deyirəm. Bir dənə mənim olan sorun. Baxdan gedin durmurlar. Bunlar pistə qatıcaqlar. Ay sağ ol, ha. Bəlkə G3 sən burada dura. Bir dənə kimi var. Zappa zappa G3. Bir dənə qulaq olsun. 50 belə burada durun. Kərviz eşitləm, sağa gedin mən. Ataş, sən 50 belələri mosun üstündə qoy, onlar keçəndə qoy. İndi mən deyirəm, bir dənə baraban buradan boşaldacam. Bir baraban buradan boşaldacam bura. Bir barabanı gəl buradan boşaldacam. 50 belə, qulaq 260 bu. Burada buradan heç kim gəlmir. Hamımız qaydın bura gələn təbiyyə. Hamımız. Get, get, bura. Arda, bura ən gözəl pastel. Baba burada təpəcik var. Təpəciyin üstünə atın. Buranı götürün ki, bir dənə görünə deyirəm. 100 sal gələcək bura. Siz buranı qoysunuz. Setup buradan, hop buradan qarşılayacaqlar. Bunlar özləri ağlısanla. Siyan zəif qulaqlardan indi bir taktika verir oynayırlardan. Mostu götürəcəm spol buranı. Mostu götürəcəm. Alkiyə bir dənə aktör dəyirsən oradakı məsələ. Alkiyə. Aşağı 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 yo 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 taş orada baba def oldu uju yiyəcək qaydanmayacaq sonra. Aha. Artıq gəl götür bura. Götürəndən sonra keçirəcəm səni. Onları məcbur elə çıxmağa da. Mid çıxmağa məcbur elə prosta. Artılarla şaqqalla çıxacaqlar. Nə çıxsalar. Nə üstünüzə çıxsalar. Yey üstəmin. Yusuf arxamızda yox da. Hə hə hə. Yusuf beşə girin girin oradan sözü. Arxamızdayıq da biz burdayıq. Burdan keçəcəyik, burda prema duracaq. Narahat olma. Qaldırın. Nə şəkildə belədən. Batçatı qaldırın yuxarı. Yox, yox, can gedir ha, tələsmə, yey üstə, tələsmə, indi heç kim gəlməyir, baxın sizin köməyə. Yox, qaldırmaq olmur, tələsmə, G5-də siz də gedərsiniz bura. Valla mən görmüşəm, hər əndomda da qaldırırlar, qaldırırlar. İndi qaldırmaq olmur da bu. Ucu olmur, can çıxır, çıxır. Ataş giri. Ha, bir dənə qulaq asın, bir dənə görünə deyirəm, artıq pay sən götürdən ağır. Hə, oraya gedirəm. Gəl, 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 sən svetə saxla, biz çatdıracaq dövüb, dövməyə çatdıracaq. Hamısı yığılıb ora, sən canın tələsmə. Yeniz, bir zaxada girin, 100, 100, 100, 100, 100. Tələsmə də artaları gözlək, pozisiyasını götürsün. Qulaq at mənə, art atandan sonra art hələ yerin tutur, ya ayıb bilin. Arta gedin mi? 11 dəvi, 4 dəvi getdi bu oyun. Baba burada təpə var ha. Baba bu təpəcikdən tərtəmiz, baba bu dib görünür. Təmiz bak buranın qabağın gözlüyüm, buranın qabağın gözlüyüm təmiz. Keç, keç, 92, biraz da keç. Beşdə götürüm buranın hələ ki. Gəl arxamda bir də zaqqat da dur. Naqlı çıxacaqlar, heç nə eləyəməyəcək, tələsməyin uşaqlar. Naqlı basacaqlar. Yüzdən, çox görürsünüz, naqlı çıxacaqlar, heç kim kömək eləyəməyəcək sizə. Zaqqat demirsən, zaqqatda naqlı durmaq da başlamadan. Bir üzgürün, bir üzgürün zaqqatlar, tələsməyin. Arxavdan qıracaqlar, daha artıq şaqqılladım. Artıq yukarı bu qəşəng, qəşəng. İşdin, işdin. Tapın yuxarıda. Gəl çıxırlar. Amin. Əndə belə gəlir. Baba, baba, apardılar, əla. Deyirik də bunu da. Deyirəm çıxın arxaya. O bilə bir atan üçün də deyirəm bir tərəndə. Hala vaxt. Zəif qalana qoydu, gəl. Bunu da alam, rəyə partiyə sənəm. Nəridin, nəridin, tez olun. Bilək, ala bilək, minus 2-dən Y3. İndi gəl saxla bunların qabağını. Gəl, takma, niyə girirsən sən? Arxadaydım mən. Hal aldı Quran anı deyirsən. Niyə girirsən, takma. Çəkin, naskilu çəkin, naskilu çəkin. 50 belər qoymayın arxamıza düşsünlər. Puh! Hələ 30 maqdan danışırsa, saxlamışsınız. Yuxarıdan, yuxarıda görəyim. Fisiyyə getdi o. Gedib, oyun gedib. Niyə üçün birini dirəm ki, bitirək, niyə üçün birini dirək. Gördüyünüz işə sizin, hə? Ayrı, ayrı, niyə gəyib girirsən, ayrı. Çək, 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 naskilo çək prosta, prosta naskilo oynayın. Heavy-ti yuxarıdan qoymayın vursun. Heavy-tə sən də öldün, hə? Aa, mən bunu bunu bilməyinə var, basıcaqlarda bunu. Sındırma, sındırma, bir tanış. Şaqqaladılar, ey Quranan olsun. Hal aldı sizə Allah haqqı. Elə bilir, məni dilində danışır, bir Quran anında olsun. Quran da qotarır. Oynayın, oynayın. Niyə düşdü? Bir qomalı qotara. Qəşəm. Caxtaşdırın, caxtaşdırın. Atı bir dənə də. Bıraq, bıraq, bıraq. Mariko, Mariko,
Gözlüğün ona yine tekrar. Kral, ehtiyatta ol. Kral, kaldı burada. Kolunlar, kral. Mouse'u bırak, mouse'u bırak. Bilmirik. O kaçabilir, sen öl. 50 beleri sistem mosta kaytar. 50 beleri mosta kaytar. Bir dakika barabanlar kayda olacak. Ben de koy mouse'u götürün. Mouse'a gibi bir şey yapmayın. Harf alınmaz mı? Bir dakika Gözde. 2 tane Pugas vurun ya mouse'un başına. Ben şok alayım. Mouse'u Gözde, yani kurul bilmeyi lazım var. Y5'e bir tane kabiliyatı var. Yüksa bak da ki. Ali zahvat girdi. Ayaz, 50 beleri tarttı tabi yaktan. Ayaz, geç. Tez, Marko geç satırız. Satır 40 saniyeye soktu. Çatabilmiyorsunuz. Şimdi arkadan şakkalacaklar sizi. İki tane battı, et seviyemiz. Valla. Ayaz satır. Dedin ya hala özün ataş. Çek de onu da. Ben dedim de, dedim. Meselesini bir tane bırak. Şot. Satır, ayaz satır. Batların canı çok da öyle ha, ben bilen. Ha, bana şok. Y5. Y5 taş kaldı. Kobra'da. Satırsız. Gir. Satır. Satır. Kobra sen oradasın. Oy bile ben öyle bileyim bro. Ay sağ götür. Ben sağ götür. Ay sağ götür. Şu kadar mesafedeyiz. 3 saniye kalmış değilmişim. Gel ha. Bu da 3. 2. 1. Ha. Ne oldu? Vurdu. Atalasın, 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 Skill aparmadı da 12 10 sefer 13 sefer attı boy bu. Bak düşsün net vur orada. Allah şok sen söyle. Bir de daha bir onu zapladım da şallah. O gözün ata bu. Para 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 para. Hadi bunu boğ uğraştı. Vurun öldürün beni. Arkadaş onu sen öldür atığın için. Vur vur. Ben lan. Allah Allah, ikinci dəfə də ataş. Sən öl, ikinci dəfə də ataş. İkinci dəfə batman indi 140 man. Deşənmirəm axırıncı da. İki oyunda yaşayırsan ataş. 140 deşilir ki, o 140 vursan da. Atsan görürsün 145 yıldır. Buna bak 13 nəfər giriblər ya boya. Az qalsın aparırdılar sən. Bir saniyədə vurdu. Sən nə oldu? Birinci probit eləyənmədiniz deyəsən onları. bunlar STP zavoduna işləyənlərdir ya. Ha? Çox deyirəm adaş çiti. Hə, çit. Bana yerməsəydin hələ çit deyil. Bana yer. Əzərin xəbəri yox idi, bazanı dağıdırdılar yox. Şuan var stream'de ya. Atın sol kamerle bakın da. Neyle bakma ola? Deyirəm ki, axırda bizə nə eləyəcək bu ataşla tural eləyəcək da. Ben bir şey demeyim da bu barədə. Mod barəsində çox danışım. Aramızda satqın var. Tural, bu var deyimiz ya, hala Azərbaycanlı şey yok. Ben de danışmaram kardeş. Azərbaycanlı şey yok, Azərbaycanlı sulh o kadar var. Kim bu? Azərbaycanlı sulh o kadar var. Sıka yok, istemeyen o kadar var sana. Klanın yarısı banda olaydı. İstemeyen o kadar var, emin ol. Bizim klandan söhbət gedmir. Başka tarafdan ki, bugün kim hesablardan şey edeyim zaten. Dünən girmişəm deyirəm ala bir yerə, bir komanda boyuna. Deyirəm mənim komanda boyundan zəhl... komanda boyuna edir ustam. Xoxandan deyir zəhləm gəyir deyir. Deyir ala Ataş səni, o birisi kimsə qayıbdır ki Ataş səni deyəsən klana götürmür. Deyir Ataş kimdir ki deyir mən Ataşla bir vızvada oynayayım. Atıram beni 800-830 sevin, 800 var. 830 ve 800 var. Ataş kimdir ki deyir mən anlamcıya oynayayım. Sen nikini deyəndə, sen nikini deyəndə bilək ki. Nikini bilmirəm Allah yadımda deyil.
Millet yez ediyon. Klanı nerede ya? Allah hakkı yadımda değil. Nick tam yadımda değil. Y100. Antons, yes to. Ataş Y100 kalsın bende. Y100 kalsın. User joined your channel. Başlar. Valla base de mes base olacak ben tarafı. Ataş, ben yine ne olur ondan çıkacağım. User joined your channel. Korkma, kanı, korkma, korkma, korkma. Bu olsun dedi ha, söz dilem. O günleri, Batan'ı, ha burada ben hiç yok. O günleri bir seyredeydi, Troll 800. O gün sen al, komanda bacırmışam. Ben reyting görülü, çabuk bana göre bize reyting vermeydi. Zaten o şu oynuyor biraz. Söhbet düşüşü Nick'i satmadan, bir Nick'i alın olsun satardım zaten, o yüzden. Hem 200 gelen olsun dedi bir yerine, sakın böyle bir söhbet daha. Dedim ama ben Nick'e ne kadar pul verirler. Girip bakır. O kişi Nick'e bakandan sonra o kesmeliyim de ben. 13.90 da magın görüp biraz söhbetten sonra deyir. O bu nedir baktan o zaman tamam güzel 13.90'da. Deyir kanka sen kustan olacaksın. Deyir ama hey ya böyle kanka kustan olacaksın. Deyir ama he? Danış mı sen? Aa dinde yaşayamayanlar var. Sana danışız da. Deyir ama ben Arta'yı yazıram ki Arta kesin etmiş de he. Diyorum Arta Svet'e gelmeyen de Arta'yı tellem ki yer Svet'e gelsin. Daha şey o yüzden Allah be belli. Ama ben bir de ne? Dilinle dururum arkada. O birisi belli. Ay yok ay ben Yaga yoktu. Yaga ile diye kamağından oyun ilan Senin ona göre değiller. Daha sonra normal oynayan adam gözlüyor da oyunda. Sıraz gelirler kamağda silteliler. Ay yok. Statistler hamısı kusta droptu. Ne eyledi beledi. Kartadan kartaya çok fark var. Kartadan da elava sitaptan çok fark var. Kardeş hem çavartlayı ile oynamış hem o kusta duran var ha. Onların hesabında hem şey o oyunu taş telemeye olur. Kabakta birinci gelip ölenden bir şey elemeye olur. Böyle diyeyim der şey. Herbiz. Misal hocam Rubatska'ya buldu ha. Rubatska'ya buldu da bakır setapa ben kabağa giderim. Kabağda uraklar gelip olsuz gediler de bana. Gelip ölürler de gözüme. Ya elədi yadaş elədi. Bunu sivetine ben vururum. Sonra öz kafemden gelip şey yerim. Misal hocam ama Rubatska'ya buldu. O da nipete duran yer var ha. O taraftan demek olarak el oynayacağım. Ama bu bir taraftan Tom'a gelirim eve kabağa. Oradan pastayı rahatla. Baş üstüne yeter. O da bir taraftan böyle oynayacağım. Bir taraftan ama yani ki kalya vuran olurdu orada. Tıp böğürden işleme olur. Ha arkadaş bir defa da setup'a arkayın olup gelmiştin kabağa. Beş sivet öldün gettin. Ha işte. Dur bak ya burada kanka söhbetleri trollda orada. Aa sen danışma Ejder. Ejder danışma. Ejder Rubatska buhtanı danışma. Seni tırmaştırmıştı kara, ortanın yanında. Orada çatta yazır. Sefer opsiyat düştü de, Arta Sweet'i. Arta Sweet'i. Bir Sweet kim öldü? Aa, turnir oynuyoruz o şey Kazakistan sohbetinde. Turnirden çıkmışık, 200 kafa verdik. Düştüler falan bir yere, Ferit, Roma değil. Troll onda biz düşmüşüz. İçimiz sefer düşmüşüz. Bunlar geldiler centre. O şey ejder zaten o şey centre'de ben sıktık herhalde. Kaçtım. Sen sıkmadın ha kişi sen Arta sıkmadın. Ya. Arta vurdu. It's all said. Danışırsan. Adam bizim sivetimizden vurur. Danışırsan. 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 Biz orada olmasa danışırsan. Seni vurarlar. Seni vurarlar. Ha kişi danışırsan çiç mi hakkına danış. Tamam. Ev bir defa setup'a arkayın olup surman kimi geldi üstüme 5 sivet öldürdüm yola saldım hakkına. Ha. Ne yapalım arkadaş? Aa sen haz kartı zafeler yok ya. Zafeler de. Bak şeyler özün, durur, özün, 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 ha. Danış. Ben de duruyor orada patlaşmayan. Allah anında olsun gelip geri bana. Aha. Sonra? Utandım ki abi. Sen utandın, sen kabağa gelen 54'ün mesela son aranjım olduğuna baktın. Özün bayağı cümle kuran da dedin. Bakıram oyun başlayanda setup'a ora bura gidebilirim ya yok. Ay ki ben lan sen oradan, oradan ben hoppa geldim. Ha ben görürüm ki orada hop, senin kabağında göy oyuncu var. Sen ora öz arkava gelmemişti. Bu 140'ları mənim o deşəmirəm bu 140'ları. Ola fardlar səni qaç.
Sabırlı tutular ya sen tez yok kaçamıyorsun. Ooo sen kim sabırlı? Kaçtın ki kaçamıyorsun. TP seni bırakmaz kaçma. Valla yeri geç şu demek şu. Sen 599 kimse vurdu. Gel lira dalınca. Gel gel, hoş geldin, hoş geldin. Tuva gir nafana, tuva gir nafana. 62 budur be ya. Gir nafana, gir nafana şer. Gel, gel, şimdi taş girmeyin de, gir nafana. Girin, girin şer, gir nafana. 62 geldi, 62 geldi. 62 geldi, 62. Yes var ha, balata, kabalata. Balata kaç şey? Fatı ortaya gelsin, yes'den ama iyi gelsin. Fatı yok böyle çıksa bizden tutu at. Haa çıksa bile. Allah kıvam diye bulab olsun. Balata'yı tuttum Allah ağzımda. Ya ufaklığına gelseydim o ikisini tepkiyle çıkmalar. Şer telefonu, şer telefonu. Şer buralarda gözleyin. 2 tane tank yukarını saklasın, 2 tane, 2 tane. Həmişə 2 tank orada saxlamalıdır. Bak burası, uy, bunun yağı tərəfini. Balta şərdəyib, şərdəyib. Balta bas, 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 bas. Balta, bundan batıyan qulağa. Setdə söz mü olsa yox, hə? Haa, mən setdəyəm. Nizan qızandı? Şərdəyib, basa var şərdə. Farqa ki, olsun, onda qal. Yüz, səbə, elə dur ki, mən dala çəkiləndə svetə düşməyim. Valla, bastılar ya, bunu. Şərdəsin tarxıya. Fuga satıra da bunlar. Ola buna tanklar, tanklar, tanklar. Sən öldürdün. Fugasla bunlar pub edildilər. Sən öldürdün, 100-100 fuga satır. 6 dəyişərin tankıra, inanmam ki, oran tüsü yedir. Saxlayacaq biz buranı, siz tələsiniz. Mən inanmam ki, yes, gira bizdən... Malikə, bu malikə üstünə çıxınlar. Malikə, dala ver. Yes görəcək. Çək, biz də görək. Kirə yapar. Kirim orta parsın. Kir orta yapar. Biz neyini yəyik? Balota neyinəsin? Rauf, səni sıra zərdəcəklər, tələsmə Rauf, qoy Malik tanka və tələsmə. Yox, yox, yox. Balta, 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 Səkkiz mi fəti qabalı? Səkkiz mi? Hələ, artacaq o. Zəxvatı mı ili dəvi? Dəvi. Blok, zəxvat blokam. Hadi izgər, həni də. Aha, zəxvat hamı yoxdur, iki nəfər qalxır. Bütün mənim. Olululululul, sən səkkiz, sən. Səbuhi! Səbuhi, qadın alaram, sən öl, mənim də qudalik eləyəcəklər burda. Alab, dalındılar, alablar. Cək! Sən öldülər, barandılar. Görmü, sən sastavlar. Alablar, tuparladı, sən öl. Valla, yerin yoxdur. Valla, biz buranı apardılar. İyi stört, iyi stört. Bəlkə çıxmaqdan çıxar. Bunu düşürmürlər, nə bunu? Mənim baxma. Stört qapsı. Yer telefonu çıxdı. Anton. Ha. Tuturuq, yadırıq. Sevinin məni qor. Səni seviyəm. Bəs necə gəlir? Nə? Nə? Məni yox. Ola sən ağzımı çıxın ayırım. Nə deyir? Ağzımıza baxsın. Bir pensiya, artıq da. Bu etdən bunaqdan tıqdan tapar davay başlayır. Sən 2-3 dənə yersin. Sən yəni. Normal muzikada. Da. Da какая ещё порция? О, газ. Сен атın da da. Сокасан. Оригиналын qoydu ora. Попса. Антон, напиши YouTube-а. Да нет, это другой жанр вообще. Сота? Шансон? Как частушки. Не-не-не. А, частушка, скороговорка? Ну да, это возражающая. Типа того. Абидан, шей поптадым детсен. Много еще боев будет? Особенно в Козетине. А то что я говорю, бой, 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 бой. А тогда безим, чем из спецбоя, да? Сонам это. Надо. Qutardı, spetsboy. Gözlüğünüzə girsin, ola bəli, oynadıq ki, spetsboy et. Bir də 12-də oynamışım. Yox,
Ukrepin defində oynamamısan Tural, gec gəlmisən hələ deyirsən ki. Ha Tural, Ukrepin defi vardı mafya ilə. İki dənə biraz birinci unutduq. Allah doğrudan deyirsən. Saxlamışsın, deyən sevim. Evet, Samal səndən ən azı 4 artı oynayın be. Yox, bütün Space Pro'larda oynamışam mən bugün, bir dənə mafya ilə oynamamışam. Ola mən necə bilmədim axı onu böyüsü. Yorulmuşam. Spesifoy nə qədər vaxtdan sonra alacaq? Zırzır. Deyim də belə. Yarısında gələcək Spesifoy. 30-30 kilo. Bizi bugün bağlayan oldu Ataş. Bir boy. Nə? Hə, bizi leflər tutub ey. Leflər bugün? Hə. Leflər tutmuşdaq bizə vaxtı. O biri leflər tutub. Nə lef iki olan? İki dənədir. Obası güclü olmalıdır, olaq əcdər. Aynı olsun lef deyil. Yadıza gəlir. L nöqtə, L xət, F1. Bir var lef ilə yazılan, bir də var bir ilə yazılan. L bir ilə, bunlar mən obası aynı içəsində tutam, aynı altısını obası tutam. Altısını biri tutub, onun üçünə də bilir. Lan gəl, saslarına baxın, görəm sən zaman. Sensir mi? Bunlar mənim inanmıram, böyle şey olurlar. Lan sen sensir mi? Bu arada günde 3 tane şey olur ola. 6% pobetleri var bunların, ne var da o var. Sensir mi? Ne? Spet. 3. Su kalır böyle, buradan kubik alıp aparır bu arada, burada kubik satılır, sınırlar. Deyim özleri istifadə eləsə cəhənnəm. Kubiklərində biznesin qurub. Bir dənə lef, aynı 13-ə. Aynı 13-ə bir lef var, aynı 6-ə bir dənə lef var. Səncə bu üçüncü zəngdir mən. Amma bu belə güclü qaldı öyrə şimdi nə? Kriyas səncə Mahmud bu dəqiqə nəyin üstündə durubdu? Kriyas hər həftə 100 min kubik alır. Bunların Sredno Zaboy, Sredno Zaboy ən çox atanı həftəlikdə 2800, 2600, 2500. Abla Sredno konkret. Həmən gün tuzları atmışam da, tuzlardan götürb olaraq edəcəyik. Elə bil ki, planı üstündə biz atak atmışıq. Aa, normal oynayarsa ki, nə oldu? Sən özünə zarafat eləmi, ne? Tres alır, ilk əlpizi satmır. Alır, alır. Olar sərdə oxşar, olar kərpizi. Olar, oynayın, olar dostu, başqa sayı suadlar bu dəqiqə. Onların şeyləri var. Kərpiz, həmən sayızın kərpiz satan klanları var. Languslar, zatlar, hamısı kərpiz satır. Gəlir səndən zatdan alır. Elxan demiş də, dedi ki, triaslar kərpiz alırlar. Pirka başqadır, pirka başqadır. Şey deyirlər, elə bir pirka başqa atıblar üstünə. O ona elə bir ucuzurlar, bir 10 binaların görür. Bildi mi? Yəni triasın nə ehtiyacı var kərpizdə? Gündə 10 dənə okuyor, şey, altın durbinlə okuyup oynayırlar sərdən axşama ki. Triyə satır, triyə satır, anlayın. Ehtiyacı var, çünki triyasın üstündə güclü klanlar yanında triyası dayana bilmir. Olan üstündə mən biraz çox gəlin axı, yox. Onu bağlayırlar axı, bəs o boyda aliyansı var, onlar bağlayırlar. Bağlayırlar, biz də bağlayırlar, bizim 2 dənə 10 bina sax, özümüz 2 dənə saxlamışam, bir dənə 5-6 saxlamışam ki, şey eləməsinlər, üstümüzə elə çox gəlməsin, amma şükür də cəmat qaçır onların üstündə, 3 dənə onun üstündə. Olan üstə mən biraz çox gedər. Bir klan 21 gün ərzində bir dəfə ata bilir cəmi. 21 yoxsa 14? 21. Sən 14 gündən sonra, məsəl üçün 14 gün, bu gün atdı da düzdür, ataşıq. 14 gündən sonra boyumuz olacaq. O 14 günə boydan bir həftə sonra başlaya bilər o təzədən bizim üstümüzə ata qalmalı. Ha, sən bir dənə söz deyim. Sırlasız gülməkdən. Ataş! Ha? Qala bilərsən bir 2 dəqiqə. 2 dəqiqə düşürəm. Yaxşı. Bu torpaq var ha, halbuki torpaq. Menləri 2 gündə saxlayırsınız bu gün yutduq. Bu torpağın böyrü menlərində, aliyansının deyəsən. 1268 elevatin oyunlar. Bunlar planın yanına gel girmək istəyirlər. Biz qoymuruq. Elə bunlar özləri də xıbar deyəsən. Space Boy nə vaxt da onu demək, bezdirmişəm. 32-də də tatlıcaq. Yorulmuşam, həyət ağa. Bəs də olur, Space Boy biraz az elə. Yəni torpağa keçək sabahdan axşam oldu. Buna meyin yoxdur, Ataş. Qulaq, sabah saat 8-də indən atım o şeydən.
Bu spet spoiler ümumiyyətlə nə vaxt qutaracaq? Okey. Hətta kampaniya. Kampaniya dolu oxuyub. Kampaniya başlayanda qutaracaq. Bura yola burada Stefi durur, boş min qaldalıq. Deyirlər ki, eşitdiniz, marafonu qaytaracaq təzəyindən. Nə marafonu? Nə marafonu? Qaytaracaqlar, yox. Deyirlər ki, bir dəfə həmişəlik yığışdırmamışıq. Bəlkə oldu, bəlkə olmadı. Krem tankı marafonu. Ha. Krem tankı yığışdırmasınlar. Yox, o vaxtı krem marafonu yanında krem tankı vermədilər. Hər nadsədə nə bilim, uran elə, nə var. Deyir, biraz dəyişib, başqa cür formada söyləmək istəyir. Onun neçə vaxtı vermirlər, sonsuz. Cındırıq eliflərdə yığıblar da. Bunlar vəbşi axır vaxtlar qudurublar, xalə və heç nə vermirlər. Ancaq deyir, 150 min uran varsa, nə olur, tiks atırır. Bir dənə deyir, xalə və bir dənə bu idi, Ukrayna rayonunda qızıl zad, onu da yığışdırırlar, vəsə. Psixlərə babilə, 2 dənə 4 minliyə oturublar, ey. Sən 10 dənə 4 minliyi tutursan, günə 40 min qalda. Uyy, hala. 40 min qalda yala. Ata gözünə nə olsa qədən eyvallı. Sən 2 ay sonra baxsam, Ataş belə təzə ev. Porsche Cayenne. Şeylə, Qalik Nazadla gəlir. Hala gəlir, gedək getdiksə qonaqlıq ver. Ataş. Onda klanla açıq adam geyir. Spet. Tamam, bizdə şey var sönüb. Bəlkə notebook sönər. Bəs internetin nə tər var əsən? İşıq var sönüb. Data kartda da mən notebook nə yapayım ya. Zərət qatıran ekmi. Prikaz yox bu onda. Ha, o Las Vildə iki komanda ilə gələr rastlaşdı o. Ha, oldu. Ataş, indidən boş prikazı. Bir boyumuz qalıb, nə qalıb orada? İstəyirəm. Onsuz da ağrına tüşü də çıxacaq da, qoş keçin. Qoşun. Yazla. Hələ bu serverdə. O 8 vurdun orta 1000 vurdu fuqasla malsa. Belə bu nə idi? Qoşulsuz yoxsa? Yox. Bir tik bir tik dedim necə 1000 vur qala malsa. Burda. Nə 800. Bu çoxundan vurub da yəni. Üstünə çıxıb başlasın istəyirsən, ya da korpusun çıxsın. Keçən səfər oyunu var, orada yolda var. Baxıram, görəm ki, boy qutarı mask var, ekvəsdir. Mask var, bir mask var, bir əmkədə oranışdır. Gedirəm, baxıram, görəm ki, mask ölmüş vəziyyətdə, amma xəbiz var. Baxıram, görəm mask aşıb verirsə də əli. Başda, başda, qafazda, qafazda. Bir qabaq, Mr. Cook.
son derece maraqlıdır. Azərbaycanda istiqlaliyyəti Çok sağ olun. Bu cumartesi gününde bir şey varmış efendim. Hatırlarsanız hafta da böyle başlamıştı. Sonrasında zinciri Yusuf Bey kırmıştı. Talihsizlikler silsilesiyle başlamıştık. Zinciri Yusuf Bey kırmıştı. Efendim evet. Ne yazık ki Ekrem Bey şu anda birinciliğini sürdürüyor. Fakat Ekrem Bey de Ömer Bey de türlü sıkıntılarla karşı karşıya geldiler. Yine de gayet güzel puanlar kazandılar. Fakat bu zincir kırılsın istiyoruz. İsteğimiz o yönde. İnşallah. Yapabilir miyiz Yusuf Bey? İnşallah. Bugün çok ciddisiniz. Ürkütüyorsunuz beni vallahi. Ben sorularımı geçsem ne yapsam? Geçeyim peki. Evet bile demiyorlar. Buyurun şöyle bir soru efendim. Görelim. Tüm insanlık için ateş, yemek, barınma, korunma, ısınma gibi konularda çığır açan bir keşif ateş. Çok ateşli başladık. Darkness var. Şimdi dikkat, birden fazla doğru cevabı olabilir fakat dört harfli olması aralarında seçim yapmanızı da sağlayabilir. Yani siz bilirsiniz, metot sizin, taktik sizin. İsterseniz yapıştırın efendim. Buyurun. Nasıl bir soru? İlahi idarenin çizdiğine inanılan yol. Yazı. Ya da Arapça kökenli bir kelime. Kader, baht, şans. Bir tane lazım. Baht. Baht. 400 puan değerinde. 800. Buyurun efendim, 5 harfli. Daha önce de sordum bu soruyu. Hem de aynen bu şekilde sordum. Çok sevdim, tekrar ediyorum. Görelim. Enkaz. Bir yıkımın geride bıraktıkları, parmağım oraya girecek de ikisinin arasında ezilecek diye çok korkuyorum. Gelsin efendim, gelsin. 500 puan değerinde. 1300 oldu şimdiden. Şuraya dikkatinizi çekerim yalnızca. Ne? Ne? Gittim 15 kaldım. Ya, 4 saniye harcanmış. Buyurun 5 harfli cevaplara, bu sefer hızlı okuyacağım. Güneşin batmasından 1,5-2 saat sonraki vakit. Yatsı. Yatsı. 500 puan değerinde. Evet. 1800 oldu kasa. 6 harfidir, dolaylı bir tanımlamadır. Görelim nasıl sorulmuştur. Yerim ışığından sönüp biz de tam tursunu veririz. Yoksulluğu geneleyelim. Yoksulluğu kıtlık. Bana değil, Benjamin'e. Kıtlık. Kıtlık dediler. Bu sefer biraz düşündüler ama. Sonuç? Eşitin abi, kurumsa. Yeterim sana. Şimdi... Ben sizin kadar bulmaca çözmüyorum. Aslına bakarsanız pek bulmaca yani başka aram yok. Benim bulmaca ile olan ilişkim şudur. Bulmaca kitaplarını karıştırmak ister istemez kaynak olarak kullandığım için. Bir de eğer ki yarım bırakılmış bir bulmaca varsa bir yerde kendimi tutamıyorum, atılıyorum üzerine. Benim gibi. Öyle mi? Sizde de mi var aynı huy? Garip bir şekilde yani bomboş duruyorsa hiçbir şekilde ellemem. Hayatta kalemi eleme almam ama biraz böyle doldurulmuş yarım bırakılmışsa hemen kendimi üzerine atıveriyorum. Bu bulmacalarda çıkıyor mu? Onu da bilmiyorum. Eğer ki çıkıyorsa çok rahat cevap vereceksiniz. Yöresel bir tanımlama. Belki de biliyorsunuz. Nereliydiniz? Onu hiç konuşmadık sizinle. Aslen Sivaslıyım. Doğum yerim Adana. Ama küçük yaştan beri İstanbul'da. Tamam. Duymuşsunuzdur muhtemelen. Gelsin. Gelsin efendim. Büyümemişine... Karpuz. Şalak denen meyve. Karpuz 600 puan değerinde. Çıkar bulmacalar. Çıkar mı? Şahane. 7 harfli cevaplardayız ve ilk 7 harfli cevap bildiğiniz üzere yarışmanın tam ortasına taşıyacak. Siz Arapça kökenli tek bir kelime. Lütfen gelsin. Ben Alpan küsurat. Geriye kal. Rauf idi. Geri çıkıram ben 20 kısayı. Adam da. Sıkın mı ne? Teç ederim şevval sonu da. İnternet sıkıntı. Şevval sonu da. Sönür de zaten mı çaracak? Telefon mu çaracak? Ay bana. Küsurat mıdır o? Vallahi öyledir. 3700 oldu kasa. Niye yok diye modemden olandığı için dedekli var. Doğrudan tek bir kelimedir. Elle ağrı da vallahi. Teker ile senin ise tekere düştü. Yapılacak bir şey yok. Gelsin efendim. Gelsin.
Hakaret. Sen bunların küçültücü söz veya davranış. Vallahi programın formatı değişti. 700 puan değerinde 4400 oldu kasa. Ne var be? 8 harflidir, tek bir kelimedir, birden fazla anlamı vardır. Birbirine yakın, birden fazla anlamı vardır. Bu onlardan yalnızca biri. Gerekirse diğerlerinin detaylarına da gireriz. Siz şu an kadar hiç anlamadınız. Tamam, tamam. Vallahi anladım. Bir kadar yok, hadi söyle yok diye sen. Sana... Kime sattın yakını gördüm ben. Pika dediği adam ne oldu? Adam ne? Gelsin efendim. Nasıl bir soru görelim? Oyuncunun dekor gereği kullandığı eşya. Aksesuar. Ben karışma. Aksesuar. Risk aldılar. Sonuç? Ateş. Bu ne var aksesuar bu oldu? Ama açılmadı lan. Aldığı ekle birlikte 8 harfli olmuş. Etrafı izleme espres boydan. Ya ne yapıyor lan? Ona bak. Açılmıyor. Bak şey şeyde de boy hakkında için yazmış bu. Sen hiç şey doğru. 800 puan değerinde. Allah. 6000 puan. Ben hepsi de koşturamam bir şeyim. Şimdi iki kelimeden oluşuyor 9 harflidir. İki kelimeden oluşuyor 9 harflidir. Haydi görelim nasıl soru. Uzun bir soru. Acaba okuyabilecek miyim? Koşta koşta. Kullanmadan çalıştırma düzenindeki kabloları birbirine temizleyerek işletmek. 100 kontak. 6900 oldu. Ben bilirim ki. Yalnızca 20 saniye kullanıldı. Geriye yalnızca. Tapanmadı lan. Sen bence spets boy hazırladı. Etrafı bezir ya adam bezir kanka. Siz 11 soruya 20 saniyede cevap. Sen ben girmirim. Yo ben girmirim. Ben spets boy girmirim. Birleşik yazıyor. Yani bir birleşik kelime. Bir rengin adı bu. Ha, aklınızdan geçirin şimdi renkleri. Buyurun şöyle sorun. Sen yaksın sen hadi. Sen buraya randıma gir sen parlasınlar. Gül kurusu. Ya artık insaf yahu. 900 puan değerinde. Sana girmek ki ben. 7800 oluyor kasan. Soruların 14'ünü birden verdim ama ben böyle yaşamazdım ciddi söylüyorum. İki kelimeden oluşuyor 10 harflidir. Yine besvet ölme istiyor bu şey. Vallahi ne diyeceğimi bilmiyorum. En zor soru bu 14'ünün içerisindeki en zor soru. Hadi gelsin. Ben ulusça kullanılan milli irade hiçbir gücün etkileyemeyeceği kuvvet milli irade midir? Bu ne demek biliyor musunuz? Şimdi son soruyu soracağım size. Tek bir kelimeden oluşuyor 10 harfli bir cevaptır. O soruyu cevaplarken 3 harfli alsanız yeni spes boylar kutasına tren taşıyıp yatmak isterim. Türkçe. Ben stol ayağı çek dolu. Kökeni Türkçe. Yine bu iş için ne olmuş ha? Parçaları belli bir plana göre düzenlemek. Sen sen sütü şey sen. Hayır, kurgulama. 9800 puan. Yalnızca, yalnızca 23 saniye. Görelim efendim. Üç senedir bu işi yapıyoruz. Bambaşka insanlarla tanıştık. Derya gibi insanlarla tanıştık. Yani hayatımızı, hayatta olan bakış açımızı değiştirecek kadar bilgili, farklı yapıda olan, farklı karakterde olan insanlarla tanıştık. Çok güzel performanslar izledik. Kelime konusunda bize çok şeyler öğreten yarışmacılarımız oldu. Halen görüşüyoruz. Bazen takıldığımız zaman arıyoruz. Şu kelime nasıldır diye soruyoruz. Böyle bir şey görmedik efendim. Görürsünüz diye anlatsalar inanmazdık da açıkça söylüyorum. Ben de çeyrek asırlık çalışmamın karşılığını aldığım için memnunum. Bulmacaya başlamamın 25. yılı. Çok şükür Allah. Vallahi bu kelime oyunu ya. Fakat bu performansın kelimelere ihtiyacı yok. Bir alkış daha istiyorum yalnızca. Tamam. Kim mahtaşa koyu para? Nasıl koyu para? Ha?
Ne yapalım? Teste bir yerde yiyiş. Mənə deyirsən, bura qal başqa da var. Və nəfər düzgün, nəfər danışırıq. Allah bir test atıb oraya. Ataş, gəlinə bir dənə göstərim həyatı. İşte bütün bunlar için biz uzun adamı çok sevdik. Başbakanımızı çok sevdik. Oh, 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 canım acıyor ya. Bizden biri olduğu için, içimizden biri olduğu için onu çok sevdik. Ve bu sevginin tezahürü olan, her ne kadar yine sözler benim kalemimden çıksa da, duygular sizin olduğu için bu eseri sizlerin eseri olarak kabul ediyorum. Kalbinizin, duygunuzun eseri olarak kabul ediyorum. Ve kıymetli başbakanımıza hep birlikte bu eseri armağan etmeye var mıyız? Şimdi bir ricam olacak. Hepinizden bir ricam olacak. Eser dört kıtadan oluşuyor. Eser bittikten sonra, eğer diyorsanız ki, evet, bu bizim duygumuzun tam bir tercümesi olmuş. Bu bizim kalbimizin tam bir tercümesi olmuş. Diyorsanız ki, evet, biz de bunları aslında düşünüyorduk. Sadece bugüne kadar ifade etmedik. Eğer bütün bu duygular gerçekten sizin duygularınızı yansıtıyorsa, eserin sonunda alkışlar bu alanı inletsin. Ve başbakana olan sevgimiz alkışlarınızla teyit edilsin. Şimdi diyelim ki, ezilenlerin gür sesidir o. Suskun dünyanın hür sesidir o. Mazlumlara sırdaş olan, gariplere yoldaş olan Recep Tayyip Erdoğan. Recep Tayyip Erdoğan.
bizim. Антон. Да. А где Сашин? Я такое не слушаю. Я друг. Я дурук. Ты дурук. Мы криминальный круг. А, ну шансон, я понял. Он такой знаменитый уже в России. В России. В России все почти слышали этого. Ай, брат, а? Ай, брат, ибну. Hey, wake up. Антон. Да, да. Я тоже такое не слушаю. Я только либретто слушаю. А это что такое? Это типа оперетта. Опера, либретто. А, понял. Ну, классическую музыку, да? Нет, типа синтез, да, современная музыка. А, понял. Электронная. Да. Taş roka kulağı atsan. Ya. Emre sen roka kulağı atsan. Öyle istedim ki sen roka kulağı atsan. Ama bizde geldi. Doğrudan. Kankırın bir şeye kulağı atsan. Sen de özür dilerim de ben bildim ki sen roka kulağı atsan. İnternet konuşsada şahlayı tanımasan geldin ha. Neze? Neze? Bayan tanımasın. Roka kulağı atsan ne bekler. Roka kulağı atsan. Onlar tanımasın Allah'ım. Şu gidege Ruslar ancak kulağı atsan. Drum, bass, ne bileyim. Sabrimeyle böyle rock da böyle bir tijolu şey bile şeylere kulak asır. Bu tijolu bir şeydir de indi bakır adama. Ben mesela için adam deyirəm ona necə kulak asma olur. Ben mesela için kulak asanda daha da sakitleşirim. Sənin mənim kulak asanda böyle şeyler hoşlanırdı ben. İnansan bir kulak asanda elə bir şey adam belə şey olur. Ne böyle adamı oyadır. Oynadır. Sen şahidi. Mən sənə Ruslan demirəm get deadcore-a qulaq as, deadcore zat mən sənə demirəm. Normaldır mən sənə qruplar deyim get qulaq as. Məsələn Led Zeppelin, Deep Purple, get qulaq as. Klassik adamsın. Sən bir dənə qızın xəstəsən ha Facebook-da. Adı nə idi o qızın? Gözdə. Kim xəstəsən? Əjdər bir dənə qızın hansı qızdı ha la gözdə? Evanın Sharon Deladel. Yo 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 yo. Nəsiz? Burada evdə səslər oxudu. Al yox bir dənə qızdı gözdə. Adı nə idi ha? Zəlimxan Yağı. Sənin səhifəndə görmüşəm. Mənim də xoşuma gəldi qızdan. Məzələrsən Zəlimxan Yağı. Nə üçün bunu? Bir dənə qızdı Vesin səhifəsini like edirsən. Rocket. Hə, bildim təxmin kimdəsən. Ay, şey açdı, bir SPS boyası. Nə? Aa, yox, heç Azərbaycan qızı deyil. Azərbaycan qızına qulaq asılır. Zəlimxan Yağı təsəvvür edəcəyi Rocket. Hə, sən şey deyirsən. Anna şey, Amanda Chen. Ay, sal Amanda Chen. Aman gündür bu. Dəli bir qız ha, ləzzət edir o qız. Sən Anna Çirnini görmüsən o bilək. Ha, babatdır o vabşi. Vanı təqvaldı. Troll, o təkcə Vine çəkməklə o qədər məşhur oldu ya. İndi reklamda zatda çəkilir, inir. Instagram çox...
Çox adamı var. Həcələ, buna qulaq at, buna, bağ, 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 buna. Yazdını öyrə. Adını eşitmişəm bu son. Bəlkə onun nəyinəsini qulaq atmışam. Bir dənə ləzzət verir, onun bakı bütün şeyləri. Mahlıları. Yoxarı, sən bayan edirdin, nə rafa qulaq atsan, Allahı tanımırsan? Əsasən, ateistlər qulaq atsın, rafa. O nə deməkdir, ay Ruslan? Əsas ateistlər qulaq atır. Hala, yox, nə danışırsa hala. Yaxşı görməyə, Rokhoi qulaq asmaq səsə. Sən yazın, qulaq atır. Sövbəti mən demirəm, sövbəti professor da deyil. Yox, professor nə deyər, bütün onda çıxır, elə çıxır, bütün Avropa məsəl üçün elə şeydir, xristiyanlar hamısı. Nə oldu, ateist oldu xristiyanlar? Bəs nədir? Yaxşı inliyorum. İsus onlar üçün Allahdır da, yəni ateist alimi. Ateist odur ki, heç nə inanmır. Ateist nə deməkdir mənə nasıl? Heç kimə inanmayan deməkdir. Qulaq az bənə, kəfim ateist deyirsiniz, qulaq az bənə. O ateistin alimi var, nədən olur? Satanist ola bilər amma o vəsə ravno, o da o deməkdir, ölkə mütləq qulaq asırsa odur. Ay ki, bax, çox uzağa getmirəm, çox uzağa getmirəm. Bill Gates özü ateist deyil. Və sizin Allah şükür Paşazadəmizin dünyaya xeyri çoxdur, yoxsa o adamın elədiyi xeyriyə işləri. O deyil, deyil, bilqeysi, bilqeysi. Mənim 80 milyon pul var axı nəsələrdə, beləncənə. Milyard. Milyard da işte, qulaq az. Bunun, bunun, yəni camaata bunun verdiyi xeyrinə nə qədər yardım eləməyə zadını deyirlər, amma Allah inanmır. O İranın o camaat gəl əl nöfri. Qardaş, o onun insanlığıdır, o. Onu görsədirlər, sən... onu görsədirlər, nə bilim, Ataş, deyil. Bilirsən nədir, ulan, Ataş, fərq bilirsən nədir? Bir dən gör nədir, əməkdərdir. Heç kimə bir köpüklə şey eləmir, plus da meçiddən, meçidlərdən zaten gələn şeylərdə pullarda mənimsəyirlər, mənimsəyirlər. Ataş, məsələ odur ki, həmən o müsəlmanlar məsəl üçün ahirəti fikirləşib eləyir. Bu adam fikirləşmir, bu insan öz insanlığı naminə eləyir. İnsanlığına görə eləyir. Spesiyadan çatır. Bill Gates ateistdir, onun götünə çubuq soxacaqlar. Amma Allah şükür, Paşazadənin götünə odun soxacaq. Ay cəmaat, spesiyadan çatır. Bu yaxşı, bu yaxşı. Gəlin, sizdən kimi çatır. Düzdür də, o yetim bilmir eləyir, amma bu bilə bilə eləyir. Prostu orada şeylər də, nə bilir, nə deyirsən, o lokta patsazdan yaşayır, söhbətlər var artıq. Nə patsazlar? Niyə qalsın patsazlar? Nə bilim, televizorda da var patsazlar. Dəxil də var. Çətin ağır. Artan götürür tez. Götürür qatı verin, tam qatı verin. Şey verirdilər, nə deyirsən ama, dokumentarlı film verirdilər. Bu 41-45-də demək Hitlerin balları var ha. Kosmosçular olur da 41-45-də. Onların hamısında insan beynini şey eləyən, kapatalan şeylər var. Muskalar, hamısı. Ona görə onlar bildim, onu mən deyişmişəm. Ruslan, mən səndən razıyam. Məsəl üçün Pink Floyd-a qulaq asırsan, sən hə, Pink Floyd konkret. Pink Floyd sənə təsir edə bilər orada məsəl üçün. Sən Ramşteynə qulaq asıb təsir altına düşə bilməzsən. Düz deyir. Şey qulaq asırsan, Slipknot-a. Slipknot-a qulaq asırsan, xoşum gəldi. Slipknot, super. Ona Ramşteyn yoxsa yox. Sənə qartəm, inşallah. Bir dənə söz deyə bilərəm. Super olan Black Sabbath-dı, bir də Ozzy Osbourne vokal. Ay inşallah. Satanistlər çoxsa qulaq asırır şeyə, hard rock-a. Var hard rock, var rock. Satanistlərin çoxsa hard rock-a qulaq asırır. Rock'n'roll var, bir də hard rock. Qardaş, rock'un o qədər, uşaqlar, rock'un o qədər qolları var ki, 20 dənə, 30 dənə. Ruslan promo idi, mən gördüm. Katy Perry. Əcdər, sən da Allah inanmırsın. Əcdər, sən bu demək təhri vardı. Sabahın adın kim çəkdi? Mən. Adın nədir? Əcdər. Əcdər, hə. Şeydir, bax, simfonik, duboy nəsə bir şey olsun, simfonik olsun adama necə verir. Deyəsən, perixod vaxtı da, deyəsən. Necə yəni perixod vaxtı da? Simfonik, simfonik, bu vaxt, simfonik, rock. Simfonik, Allah bilir, drum basırsın, ləzət edir qardaş mənə. Mən məsələn 18 yaşında o tərəfə qulaq asdığım musiqi odur. Başqa heç nə ilə qulaq asa bilmirəm.
Olur, olur, klasika. Məsəl üçün Arda Açınama, Beethoven, Nazatlar, nəyəsə qulaq asan, caz adamlar qulaq asan. Yox, yox, səbirim çatmır, o vaxt. Məsəl üçün Hans Zimmer'in şeyləri də yaxşıdır, onlara da Arda qulaq asan. Onun etdə son treklərdir, onda da Hans Zimmer. Hans Zimmer şey, rock yazmış ki, məzələrsən, sən, sən. Hans Zimmer'dir, mənim dediyimi başa düşdü o. Sintez simfoniya, tamam, mən deyəni deyir o. O simfoniyada sintezin qarşığıdır. Sen ya niye kulak asırsan var ki? Zehirler gelir onunla. Ya? Ne bileyim? Tom Tom gitme Tom Tom. Sen neyse çok fena zıda otur bununla kulak asırsan da. Yok bak Gans Emir yakıştı ama o yok. Muhammed kim kulak asır? Yok. Gans Emir sırf indi şeyle mi yaptı? Yolucu ötü kimi istemelde şeydi. Bir şey besledi ancak soundtrackler yazdı. Ne yapalım? Ben de onlara mahnı yazdı. Haa o ancak bir şey değil bir de. Ondan kulak asır. Muhammed kulak asır. Bir tane mahnısına kulak asırdım. Sherlock yedim. Bak lezzetli bir tane muskadı. Ablak burada. User left your channel. Anton. User disconnected from your channel. Tut. Я тут. Меня слышно? Да. Да. Если вы говорите, там вот симфоническая музыка такая, да, там органы, все. В Звездных войнах хорошие эти саундтреки там тоже в напряжении держат. В фильмах все хорошие музыки. В голливудских. Время, время есть. Кино есть, и время. Там хороший саундтрек. Октан Зиммера. Да он ко всем фильмам практически пишет отличные вещи. Режимы düzeltmiştim. Hər indi gəlib səni deyə baxasam. Sənin rejimi və mən. Sən düzeltmiştin. Hə, yoxsa tamam olmadı. Cəmi səhər baxarsan. Zimmer, my favorite. Да, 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 вот эти два вот самые. Да, я тут там Məsəl üçün bax, Rammstein-ə elə belə hardan gəldi qulaq assaz ola bilər ki, yes, yes, bu nədir? Mən Rammstein-ə qulaq asmaq üçün gəlir mənim 60 yaşında yaşım ola. Bir söz deyil də, Rammstein-in sən Mater albomuna birinci qulaq as, şey elə biləsən, qulaq asan biləsən, başqa albomdan girdinsə o qrupu qaldıra biləsən. Ataqdan üzü belə, onların hamısına qulaq asmışam. Millə. Son başqa soruş. Mən niyə görə mahniyə qarşı, yəni belə istəyim yoxda mahniyə qulaq asmağa? Çünki mahniyə dərk edəm. Yəni mahniyə qulaq asmağa yoxda mənim ki, mahniyə qulaq asmağa. Mahmud, vətən dedim Mahmud. Özür, mənim mahniyə qarşı. Yox, sarfasız, bu nədən ola bilər? Musiqi duymun yoxdur da qardaş, ona görə də qulaq asmağa. Hər, hər, hər. Muzika bir sans yaxşıdır. Bir quşi v labirinti baxmısınız? Hansı hissəsiz? İkisi də, elə ikisində də minus 7-dir. Qatardan atlanır, o kinon əvvəlində qatardan atlanır. Kim deyil? Qatardan atlanır, öyle şey yoxdur. Ama kimi demirsən, qız da orada gerayinə. Niyet, oğlandı. Bir quşi v labirinti də boşu da bir neçin əfərdən adam da. Qlavna roldə oğlan oynuyor. Yaxşı çıxdı, baxsan, ikinci seriyada çıxdı. 3 çıxıyor, məsələn sənsən. Hə, 3 çıxdı, tamam deyil. 3 də çıxmalı olacaq. Hə, 3 çıxmalıdır. Bu il yox, bu il yox. Hər hansı ilin axırına çıxmalıdır. Kim, bu ilin, ya gələnin laflarına, ya da bu ilin axırına. Aa, söz soruşma ya. Bu kinoların adları niyə beynimdə qalmır? Allah ya, baxın, yaddaşlar da qalmır. Baba çıxarlar. Bax, ha. Açar, ona görə, yaddaşın çox sevdi. Bir sinifdə qalmışam, heç olmalı da. Necə il qalmışam? Birinci zaqoslar. Atar, bir dənə sual verəm, o kişi kimi cavab verir. Bir dənə sual verəm, kişi kimi cavab verir. Axırıncı partada oturub deyirdim, padloda oxumaq. Yox, sənə adı, eşdi sənə, amma Allahın da olsun. Qafını açıb çıxıb gedirdim, dərsin ortasında. Duralan baxsın, dərsin ortasında qafını açıb girişdim içəri. Qədəri qaysaydın o səhvləri eləyərdin? Ham bilir də yerin, 140. 140 bura, 74 bura. Bat bura, qalan ham bura. 260-lar aşağı düşmür. 260-lar çəndirəm.
Pervizə artayla burada yaxşı yerdə. O sənə deyirəm, eşdi sən. Deyilə, 7-ci sinifdə oxuyanda ki, sağ usta, kalidorda adam gördüm, qovluya daxa təhsilini gedir. Sənə deyirəm, qovluya ödürdülər, sinifə sala bilmədilər. Yepyat, napravo. Napravo? Da. 55. Bu yevçilər hala gedirdi, yaxşı. Yevçilər də sağa. Oradan da geri gedir, bağa. Armut geldi. Aha. Sağa cəhdləşdirin, sağa cəhdləşdirin, birdən balkonu götürərlər. Götürənmədilər deyəsən. Prosta arta buranı görürük, nəyi var, babat da görür özdə. Oxuy. Ataş Y3-lər də Y3-ün arxasınca, Y5-in. Ataş, olsan da sürekli görək ola ki. Tərəsmin, deyən tərəsmin, Y3-lər, tərəsmin, qaydım usta, Y3-lər. Y5-lər nə qədər? Bura başı bomboşdur, Ataş. Biri def olar, ola. Təfsiz yox burda. Sağ olun, axırıncı boydu. Axırıncı boydu. Mən dondu deyəm. Tak, artaları, artaları çək normalde bir yerə. Bir yerə. Bunlar, bu setup, bu setup. Bütün setup gəlin bura. Bütün setup gəlin bura. 50 beynlər burada qalın, yuxarıda bura baxın. Bütün setup gəlin, körbədən gəlin. Y5-lər, dala. Biz də. Ah, hey, yağım. Y5-lər nə inəsin ota? Bir dənə 140 burada pat başına qalın. Yepyat İlnazat maska zəyəcək. Bir dənə 140 burada pat başına qalın. Yepyat İlnazat. Yepyat İlnazat. Yepyat İlnazat. Yepyat İlnazat. Yepyat İlnazat. Anto... şey... Arta. Artı Anton dişleri. Gelin bura bakın. Ben yedim sizde ya. Arta baba ya, buradan dur, durun. Arta baba buradan durun. Yukarını tertemiz vurabilirsiniz. Orası silahım ya. Kapıdan götürsün Arta baba buranı. Bura vurma olmur Ataş, bu dağ koymur vurmağa. O ne kadar koymur ama buranı çizir, buranı çizir yukarı. Ha, ay sen buranı çizir. Mastan adam sıra yedir. Yine bir yakışı saf eləmiyin ha. Üstümüze basın. Bir tane, bir tane. 51'ler, 51'ler, siz buradan gelin, siz buranı bura. Dibe. Gelin, gelin, indiden gelin 51'ler, bura, dibe gelin. Ataş, hala ki vaxtın var, artıya oynadı Ataş. Hala siz sokmadan. Yes, yes, 100 gedin qabağa. 100 gedin qabağa. Yaxşı, Ramini versən. Baykı sənə keçir istəyirsən metal. Qaldırım mı sən? Qaldır. Eşidirəm mən. Buradan bura girsən ərə qoyacaq. Amma ya, orada konkretlər var, Marko. Ataş, buradan qalxırsan, o pura daxma olur elə. Olmur, əvvəl olur. Olur, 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 necə olmur, qalxmışam. Olur, olur, olur. Yan əvvəl qaldırdım. Gəl. Bir dənə məncə. Oradan acı sürət olar. Bir dənə gözlə patı qaldıram, bir dənə diyanım. Havası yoxdur, tetini qaldıramıyorsunuz. Artı yanlarını sağa qaldırsan, onun önəmini sən sağa. Birləşib qaldıram. Bir dənə kömək edin. Buradan qaldırmaq lazım. Kömək lazım, tetini qaldırsan. Razqon götür, qaldırsan. Oradan zaman tək qaldırıb, bu deyil mənə kömək edin. Mən tək 64 ilə qaldırsan. Ana, ana. Tələk, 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 oradan qalxmaq olur. Tələk. Prosta minus çıxmasına ehtiyac. Test tələk, test salmalısınız, canınız sıxacaq. 45% xıraklar səndən yaxşı bilir ki, ora necə gəlsin. Mən gəlib videoya baxmadım, ona görə. Mənə qaçsın. Mənə də çıxardım, götürəm ona. Ruslan, Ruslan, qalxmayın, Ruslan. Bırtaşmayın, hazır durun. Bak, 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 bir daha. 260'da, sizin mostu daha doğrusu. Taş, haradasa buradan sürətlə keçmək lazım. Qaydın, qaydın, qaydın. Orada taş var, taş. O taşın altından keçməlisən, ha. Mən ürəyimə qalmış, taş aşağıda. Ha, açı. Maliko baxın, haradadır, heç kim yoxdur. Hamısı aşağıda durub gözləyir bizi. Məcə görürsün, ha. Solda. Yoxdur, Malik çıxınca onların dağı sürət, oba deyə artıq götür onları. Arta. Tələsin bir dənə. Çox sürəkəndə. Görünür artıq onu. Bunlar bir səniyə. 260'lar, 260'lar, bura gəlin, 50 beylər, gəlin bura 50 beylər, çöpü gələn. Kramvagınlar yuxarıdadır, o bir tərəfdə tarifə. Pakan ilizim, pakan, ne tərəfi içəsin? Ehtiyatda olun səncə, ayrılır, üstü üzər aç çıxmasın. Namusə, kətimiz blizitsə ilə niyə? Нет, пока нет, пока нет, пока нет, пока не торопится. Ой-ой-ой-ой. Ай-яй-яй-яй-яй. Арта, Арта, перевез четься, да он да, перевез, конь, сам врача. Есть еще не хватит, ты
Arta, bir dakika gözlüyün, bura gözlüyün. Arta, buranı kestiler ya, artık kaç yerinden. Çünkü bazı alırmak lazım. Dövden susalım. Bir tane gözlüyün onları. Arta, bazı alırmak lazım olacak, test işte var. Hoppa, hoppa, hoppa. Oo, nazar. Oo, sen. Kamando için, kamando için şu. Ejder. Biriniz kalardınız. İkiniz birden yecektiniz axı. Biriniz kalardınız. İndi buranı görmeyesiniz. Arta görsünüz, biriniz kalın orada. Ya oranı buradan görmeyi olun. Da oradan görmeyi örmeyi olun. Gel, gel, gel. Hadi, gel. Takmayın. Geldim, gel. Orada onun kapağını odur. Tamam, verin. Да. Пистон один его убить надо. Сейчас. Ты кого тебе чудо отчудахмиш калха ура. Он не один. Orada tam. Saçın, saçın, erimin, sen de erimin. Gel, gel, kaydın bazen, billah. Kaçırık, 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 kaçırık. İki tam kaçırık, al lan. Ay, bilin, şu da sesini kaydırız. Kosmos, oradan girerler. Ay, kişi, burada tank. Ay, yok. Burada tank var, burada tank var. Tinde tank var. Ha, Flens. Esterived o, Esterived'i. Şey, sen kaydın, aldı öldün. 140 lazım, 260 arayla girersen sen. Dönüp bir dakika sana terf edeceğiler. Ay, Flens. Kaç tıza sattır? Sattıracağız. Ne panikoyim, sattıracağız. Sattırsınız. Yok, hemen buradan geçsin. Sattırsınız. Ataş, biz çok kayıtmışız. Oranı kıracaklar, ehtiyatlı olun. Çok kayıtmıyım, ne oluyor dilemeden? Ataş, belki buradan bir anlamak olamaz. Sabi girin, 3 tane tank diye burada. Burada bomba gelir. Girin, sabi girin. Haydi yukarıda şu an. Yukarı mı bakmışsınız? Sen sattırın, ona girmeden. Kaydım. Yukarı niye korumuşsun? Aa, neye gel oradan? Telesmin nakli kalkacağım onların üstüne. Aparmasınlar, sen cansız. 5 bin adam olmuştu. Atı bakma kadar bir tane. Söyle patı yana. Bas kim oynadın? Paket get, dalar şey. Bir daha gülen kalır. Haa, evet. Kuşun. Hamur tarafı geldi, batı oradan bıraktık. Bat kaçır. Ataş 12 saniye. Ama yine 0 dalga atmışam ya, buna bak ya. Gidirem ben gözüne bana. 15 saniye. Bu sonra geçen geriydi. Ne oldu? Bu sonra ne Zavra var, şakkalıyor ya. Ben görsen hangi? Kimi durmuştur ya, orada geçen. Çattıra, çattıra, çattıra. Ne, Kuron vurmadı mı? Kuleyen bak bak. Ne oldu ama ilk Kuron Andros'un yine atışı öldüreceğim. Vlad, Vlad, öyle kapatın. Kuron Vaga bize, Kuron Vaga. O mene sakın. Bella. Biz durduğumuz bir yerden daha keşen orasıydı. Aa, sen öldün. Abi biz durduğumuz yer keşen görsenedir bazen. Hemen durdurlar yere. Kuzlar, sen şöyle bir sıfır nasıl kuradalar? Bu ne oldu valla? Medal verdim ben, sen öl. Zakaliçi satmaz bir miravoy vayni. Pirmas değil. Yani şey Padriyat 5 boy 0 damak medalı. Medalı. Bir çoğun sayı. Say. Hayır, nasıl olsun? Rezervi koş. Bir daha koyduk, bir tane boydan. Yok yok yok. Tamam, bas gettik, sadece gettik. 1, 2, 3. Ben rezervi koşuram, bilmiyorum ben sen. Acele mecda. Sen öyle koşuram. Ama sen öyle mecda, böyle ben zaman spes boyu yıkanmayacağım, sonra ben kime söyleyeceğim? Kosmos'la maskuli artıda protividiler. İşte sana.
Mən TT ilə vızıl oynamam, mən qasam. Gəldi düşdü mən komandama. Bu sözün özü idi, ha? Turalı tutaklı öldürə, gör faizləyək. Turalı, bir həftə edirsiniz. Gör, Turalı gör, harada şok edəcəm, bak bir dəqiqə. Siz mənə görə bilsəniz, mən sizə düşsəm, tutarsınız. Məni bilsən, harada vuracaq? Mən sizə düşdüm, siz də məni vurdunuz. Bu nə damaq atmalıyam, onun sonra tapa, belə şey olmaz. Heç bu oyda olur. Adam panzar yoxdur o. Tək ki sən izlə, mənə tura. Tək ki sən izlə. Sıt sinəma. İşləyir şey, xəbər versən görüşdəndə, bilməm bəyək. İşlədi, işlədi. Sonra. Evdə işləyək. Herbiz 20 demiyor sana. Stream'den partileyebilirim, hayır. 20 demiyor sen, sen canın. Allah Fuat, senin bəxtivi mən nə deyim ay Fuat. Elə grillimiz arda doğru. Elə grillin düz yanımda grillim mənəm sən öl. Gülləm attım əyri getdi. Bu 200 kim qoydu? 100 Yetti screenshot'a bak sen. Sessiz kama kaçmışam, Kur'an alında olsun abi. Ben mesela bunu en ahir vakti kanka. Bin yol bunu bu ne deyip tuttuk edeme. Stream'de. Göstermeyir. Yok. Ay doğrudan yok, yedi. Yok garip. Allah Allah olsun, ahir vakti belki de böyle min benzer ki. Tez ol. Onsuz da o bir daha düştü, sen bir şey yapıp yetti. Ne? Şey, Tural, Tom böyle başladı. Oy kaşar, yo. Ya zayıf. Bu Tural kimdirse, elə bir hiss edir, bir mənimle baktadır. Sen ne pis yere girdim ola. Taşara saldı zeyn sen öyle. Sarı, çok pis yerde. Tuğun çatır burnunu çıkardı. Gördün mü? Bak, Svet'te de burun. Bak, 10 günlə çıkardı. Sən öl, burdan çıxmalıyım, başqa variantım yoxdur. Ölsən də çıxmalıyım. Səni splash indi elə tutacaq ki. Çox qala qoysan. Donalama getdi, bax. Aha. Donalama, baxın, baxın, bax. Ha, deyirəm, mən beyin yorulub, Allah haqqı, önəmli saxlayıb. Qalxı düşmədim, mən sifədə düşən kimi sən ətər məcul attın. Sən ucu sıfat qalb oran gözlədir. Mən məxəbə deyəsdən. 700 başını çıxardı oradan, atı. O kişi də yanba yan yandılar, belə çörək ağacılar falan, onlar var, ya, min zanlı qayd, oldu. Qayıdıb girilin yanındadır, qayıdıb girilin yanına. Girdi yollara. Əvvəl, sən belə artıq... Yox. Əvvəl, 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 Ataş, bayaqçı klan, bu kriplərin 10-dur, onları atar, ya 11 ya da 9. At gitsin sən, baba, zırmaqlar var ya. Svetələ, svetələ, svetələ. Necə düşünürüz svetələ? Çıxsa kustan, pro. Ya adam nə qədər kusta bura olur. İkisi də uzarlar, yanmayan. Qabağındakı Fuat deyil, pro. Yo, maliki yox. Yoxum, mən prot istəyəm, əcdəm. Hə, prot istəyəm. Nə prot, ya, sən kimə prot istəyəm? Bizə prot istəyəm, vafilədən. Hə, vafilədən, mən də deyirəm. Axtarıram ki, estədə zatda nədə son edək. Pərviz, girilin yanında fıranır. Bak, girilin başına fıranır bayaqdan. Narat olma, ona da vaxtadacaq, arıq var. User joined your channel. Yerində dayanmayın, al sən grillin başına fırlanır. Pərviz grillə bu line-da atla, Pərviz.
Grill kustadı. Grill C üstteki kustadı. C üstteki taşı kustadı. Nerede o? Bana getir. Oh, sen ne yapıyorsun? Hı? Bütün yok mu sen? 25 diye sen sen. Oğlum bu ne? Bu sayıda rahat dursa öğreş. Ay yok oyna da sağ ol. Ben çok yakınlarında oynayam bunu. Günden de ilat macera. İlatıyla oynamak lazımdı. Sen niye gözde çevirmişsen Dali'de bir saldırı ki? Ha. O yakın ne kadar yakın yakınlaştırsa onu sen onu tutabilirsen de ha. Ama biraz Dali'den olan da. Elə bir rolik balazalaşır da. Bak üçlü nefer. Altın tutmak şansın elə bir azalır. Özünü 70 bandilerin azalır. Altın tutmak şansı var. X25'de altına tutup vurursan da Dali'den düzdür mü? Ama Mişkanı X saldıracağım 10 dilimde yaxşı. 3 dilim. X5 dilim. 8 dilim. 16 narmı aldım. 16 narmı aldım. 8 ha standart. 8 ha sen elə bir X25'de 70 faiz yani eğri bazaksan. Ben onu probe eləmişəm, probe eləmişəm. Bütün güllələrim əyri gəlir. Hamısı. Ruslan, sən necə elədi? Bu güllə bu tankın quşqasından çıxır. Bunda əyri ola bilməz. Görməliyilə qulağa dəyir. Sən navortkanı o qədər yaxınlaşdırmışsan ki, sən gülləni necə getdiyini dəyir görürsən. Sən o şey tankın üstündəsən, bak çatdırmışsan da ora qədər navortkanı. Sən o şey ora gedəndə atdığın nöqtədən aralı gedir, hə? Sən onu görürsən ki, aralı getdi. Amma ben nədən olanda, sən onu görə bilməsən ki, aralı getdi. Başüstü nətər? Navortkan... Sən elə bir şey güllənin əyri getdiyini görürsən, daha çox hiss eləyirsən güllənin nə qədər şeydən getdiyini. Ona görə sən elə gəlir ki, əyri getdi. Elə o sən elə gəlir. Amma bu quşqadan çıxan güllədir, bunun fərqi yoxdur. O daldan durdun, navortkan navortkanla güllən bilmiş ki, amasın, basına güllə çıxar. Onun heç bir aidiyyəti yoxdur. Oynuyordum ya. Sen stream ne tarif paritelerde ha? Ne dedin sen? Streamden baktın diye sana ha? Ha? Uff. Yok yok bakmadım. Ne tarif nakl üstüme geldi ola. Kim yapardı? Sağ ol. Deşebilmedi. Birini deşebilmedi. Yok bu iki mutlu. Bak ya. Sekiz. Güllü yaxşı ola. Sən notor bu çəkir edim çıxdım belə düz qabağından çıxdı ya. Ay pərviz. C5-dəki kusta grillə çıxdı. Nasan grill hələ də orada bu bax. Grill hələ də ordadır. Baxalar. Grill yanında da nəsə var 268. Belə keçə yəsət eləmə var. Bir-bir edirmə eləmiz də baxaq. C5 ya F5. C tepe. O krep oynayanda həmişə qalxırıq. C3 sən C3. 89 dünyası boşdur, oxdur. 89. Yox, 9-da grill var. 8-də grill var. Hə, baxırıq. Bir dənə grilli göstər. Bir dənə grilli göstər də Tural. Gözə bir dənə Fuad vuran götürsün. Ay bu ne lan, bedbetsiliydin sen ha. Ay bir gelip sveterinle yok bir. Ay grilli göster. Grilli göster, dur oğlum. Lan bak siyah ona. 30 kaçın kaldı. 704'ün neçə HP'si var uşaqlar? 1221. Demeli değmemişim. Grill koşa kustuğun içindedir. User joined your channel. Olmadı. Koşuk kusun ortasında tutuldum abi. Sen ben lan. Bir tane bakın oğlum vurun. Arkadan bat da vurur. Ala bat da deşi be məni. Ay bla. Ha bat apardı da. Bat aparı be məni. Bir dəfə deşib Sabir məni. Bir də iki dənə güllə atıb birini deşib birini yox. Bat aparı be məni. Hay içinə. Bat aparı da. Ay ay ay. Grilə bax. Sənin zatı var əhlət. Sən. Qoyun da bu grilə. Kəndi. Su. Baxın bir dənə sizin yerini görəsiniz. Eşeğin, sür, sür dedi. Her sokunu inanırım sen. Öss.
704'ünə zor gördüm ha. Arxasında ehtiyat da var, şey, Malik. Bura gir, bura gir. Burdan işlə. Başa düşdün, burdan səhv rastrel olmasın. Hoppa. Gördü. Bina uçdu ya, bu nədir? Binanı gördü. Qabat, qabat. Tural, mini kartada... Tural, mini kartada şey zadı qoymursan, abzor zadı. Yo. Niye? Niye? Yo abzoru var mini kartıda, öləndən sonra görünür. Mən edirəm nə, hə, yo var ola. Təsəvvə elə ki, indi spesa finaldır. Hamı getdi bana. Hə, təsəvvür elə yox, bu finaldır ya yox, onu dinəmə. Finaldır, finaldır, yusur eclər. Söv qutarır bu. 99%. Nasıl torpaqdır? Baxma, sən kimin tərəfə vuramadın? Nə 1600-a belə. Dağıtdım təhdidimə yaray, 10000 olur. Bunlar nə qanlı? Akşi, mən sabahdan Space Boyazada girməyəcəm. Mənə vəzifə vermişsiniz, mən gedib onunla məşğul olacağım. Çarşı gedir. Bilmiyiz Space Boyazı. Ulan, bir şey mənə, saat 8, 9, 10, 10, 11, bizimdir 12, 2 Ha, bütün saatlara gəl, sən heç nə eləyəm mən yerim. Sən tut savaşa gəl. Aha, mənə aidə ki, kimi qalda verəsən. Sən deyil, kar kar tutur kimdəyiz. Ama bizim ki, oradan şey çıxada bilir, de kubi çıxada bilir. Abnavli niyə qədər, da nə bacardım tutun zaman olsun. Sən babat kubi çıxadır oğlan. Ayın ikisində, ikisində yaxşı, ayın ikisi deyirəmi, o leflərin atdığı günə atakamızda, atakadan sonra leflərlə oynayacaq. Yadına saxla, 2 saat davada lukrep olacaq. Ayın ikisi olmalıdır birinci, yox. O tutduğun biri atın etdik İki, var, qatın var. İkisi Hasanddır, ikisi babşı Hasanddır. O tutduğun biri atın etdik qatın. Daha hansı qatın, ayın elə. Yox. Olmalıdır, Radna biri nə qatın? Radna qalır, dazaydır, birinci atdığım dazaydır. Daza qaçıb, Radna burada. Daza yox, Daza ikisi deyib var. Daza ikisi deyib, bir dənəsi vardı qaçıb o bir dənə. Qoy baxım, dənə, gözlə, gözlə, gözlə. Mən Radna, yox, Radna qalıb, Radna qalıb. Radnadan başqa bir də var idi. Radna, qoy baxım, dənə. User disconnected from your channel. Taşını götürək. Bayaq sitabı götürün. Yəni ki, bunlar da olsa, da sıqlər. Gözlər, gözlər. Torpaq yəsdi? Yox, yox, sürüs qadırda. 13.300. Yox, normal indirər. Yox, 2400 atlar. Vaziləri. Siliyərik. Klan gücünə baxmaq istəyirsə, girdi statistikasına. Orada ən güclü həftəlik orada damaq söhbəti var ha. Mən elə baxıram, ataka 2200 atlısa bir sürü at geçsin. Ən az 2400, 2300. Ona 2200 dərəcə atlı atıramamışam. O birilər baxmadı, nə də olsa o qədər də qoyun deyirlər. Məsəl üçün Trias. Triasda nədir? Triasda polivoy zad yoxdur, normal. Atma onlar arasında. Yox, onlar normal oynayır. Onlar bizlik deyil. Sən bizə risk edir. Bas, aparaba da yəni, pulunu ziyasın var. Axşam çalışır. Axşam çalışır. Triyasda yaxşı darma boylar var. User joined your channel. Nə darma boylar? Amma Avlon var, Avlon Triyasdan güclüydü. Nə? Avlon Triyasdan yaxşı oynuyor. Bir dən qulağa çeydim. Avlon Triyasın ikinci sastalı, deyə. Olsun da, zato Avalon onlardan rahat oynuyor. Mən Triyasta neçə dəfə şey oynadım, 10-cu günlərlə oynadım. Uduzan kimi hamını siteyə çıxardırdılar. O, EU serverində də var insanım. Kiməsə güllə deyərdi, bot kimi çıxır açıqlığa, ulan yiyir. Başlayır ki, bu nə çiçsə... Amına koyam. Amına koyam, bu nə ya? O, öz aramızdır. Bu günləri EU3-ün başkansını kardon kimi cırırdılar. Mən bilmədim, nəzi bildi o. Əjdər, Y3-ün şeyi deşdirib, prisan arasından o başqasın 6 var, la, aşağısı, aş, sağ ol, ora deşilir. Oran bilirəm, oran deşildiyini bilirəm. Artı məsələ odur ki, necə tuturlardı onlar oranı elə tez. Mən orada bir yerdə dayanmırdım, arxaya qabağa, arxaya qabağa, tərpədirdim, heç zaman tuta bilməsin. 2, 3, avtoprizat. Şeydə yəni 2 avtoprizat. Yox, həqiqətən, özü vurub deşirsə hava oldu. Mən bir şey, mən orada maksimum tankı bir yerdə saxlamırdım ki, vura bilməsinlər. 260 dənə istəkimi apar.
Lap orası olmasın, orada o şeyler var, balaca şişe yerler var. Ora vuranda Y3 deşilir. Sağ, bir ev üstünde sağının üstünde komandirkası var ha. O komandirka deşilir. Ora deşilir. Piksel de prosto, ora piksel. Prosto Klinz'de deşebilirsin onu. Klinz'e çattırdın, he neyse elə bilmək olur. İstisən inanmam, istisən inanmam. Mən bir dəfə Y100-lə fuqas atmışam, gedib oradan tutub 910 girib. İnanın. Ha, full uron girib. İnanın. Olar, olar. Ora yani orada bura niyə yoxdur? Sən inanma. Sən adam deyilsən, sən inanma. Ha, başqa səbəb. Götürmürəm, mən girmirəm switch boyda. Yox, yox. Ha, topaq göstərsən. Bu da bu şey var. Yaxşı da yaxşı. Bu qədər əziyyətimiz boşa gedir. Sus. Bu boyda əziyyət yox idi. Sən götürmüşdün, kürürsən. Götürürəm sən. Qulaq as. Dünəndə Nizat mənə zəng eləyib kəcdər. Gəl spes boy önləminə. Alınmır, ora bura. Gör nə deyirəm. Bax, bu boyda gəlmiş ya. Bu torpağı uduzduq. Elə bil ki, apar tullada bütün oynamaz. Yəni, o boyu torpaqlarla da məcburam. Səni apar tulla. Biz niyə səni apar tulla? Məcburam, sağ 8-dən ısıt qatım. Bunu götürsək, ancaq saat 12-də oynayacaq da ısıt qanı. Sən ol, mən sabah saat 12-də bir dənə spesifik oynayacağım, indən sənə deyirəm, qutardır, vəsə. Bir götürmə zaqda, geri zaqda çəkildə götürmə spesifik. 125 bir dənə oldu. Deyib ki, qaldı xeyri var bizə. Ay yox, eyni şey oynayırsan, ne? Falan yerə gör. Ay, randomda heç olmasa bilirsən ki, hər dəfə ayrı-ayrı şey olur. Bir şey bilirsən, ne? Boy başlamayanda bilirsən ki, Balotaya gedirsən, yoxsa şəhərə gedirsən. Yaxşı, sabahdan turniki deyil bir dənə, bir dənə deyil. Manastır zan, utuyorsan. Onda 10 ukrep yazmaq lazım, ne aradan? Arada deyəndəki, sən onu tutup, istədiyim ki, Allah versin burada olsa, Allah'a fikirim oynamaq olar, rahatsa oynamaq olar, özlə. Sən EU serverdan ayılırsan ki, 10 ukrep yaradasan. Aa, olmurlar, uşaqlar olmurlar. Hay sen burada olursan ki bilesen buradadırlar, burada da öyle. Neter oldu da, eyni vakta 4 tane krep geldi. Yaxşı uşaqlar, ayın ikisi saat 11'də atakamız var, burada olun. Artavotlar, şeyde, ben klanlarım, yok klanlarım. Ataş burada olacaq da. Valla ben ne bak geldim, Ataş. Neçede? 11'de. 11 deyirəm, saat 12'də. 11'də defimiz deyil, başımı saçdım, qarışdırdım. Karoci, Yersuslar Y4'də gəldi, spot. Bunun 250 belə gəlin, bu 50 belə gəlin, 268 ləqman. Məndə açılmayıb gözlə. 25'e bak, yetiyyədə. Aa, açılmır məndə. Məzəlsin o. Açıldı. Bu var S-də talpa düşərlər bu abi, dəm. Yəni kömək yarsınız, sonrasında düşərsiniz. 300 sənə elə gəldə. Oraya S-də talpa düşdürlər, fəsədə uduzdurlar bu. Ondan sonra da popülda neyini yəcəklər, şara çıxacaqlar. Burak, necə nesə sən yerdə? 9.70. Şuraya gedirlər, sol tərəfə var. Qaldı. Keçdirər sol tərəfə. Burak, star, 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 Şuran sırtını sakla. Arka bırak, bak bunu sırtını sakla. 260 kaldı, niye kaldın orada? Slime de atınlar. Baş 2, baş 2, baş 2. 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 Oy, bu ne burada la? Sizin çekilememiz nasıl koyayım ha? Koştum ben. Сыплюм сану ойнима. Чё, может убьём вот этих вот, пока... Свет, вер, свет, вер, маленько свет, вер, я юзе. Буран, брат, афилиум, брат, афилиум. Рамен артадан эхтият дол. Без арта стоит. Свети. Юз, арта буна дай даса кирюз. Чё, ма? Брат, афилиум, брат, афилиум. Хелесме сэндон, малич, хелесме. Да уже поздно, сейчас эти отъедут. Мен болтан свет захорушам. Onda mənə edilmişəm burda. Yox. Sür. Buram. Yüzlər gəlir ki, 200 atıq. Sən 200 sonra deyiləmsən axı. Abi, belə də bitirir, tələsmə.
Maç burası etləyəm sanırım. Buranı çatka görür yüz. Görmür axı mən biləm. Artıq hazırdır. Artıq hazırdır. Artıq hazırdır. Artıq hazırdır. Belə protmağa bax. Vam vam. Gedir, gedir, gedir. Gedir sən də gəl, gedir. Gedir sən də gəl. Götürmək lazımdır. 2 dənə tank deyir uşaqlar. Arxada gedir. Çıxın, çıxın. Mən tanka gedirəm. Niyə çaba? Vam da bacarsın. Sən də arxada gedir. Oğlum məni niyə vurursan? Elə böyrüsə girməli olur. Böyrüsə girmə, dalı vurmasan elə olur. Dur, gör hara girmisən. Dəqiq sən aparacaqlar dalıdan. Çürt, çürt, mən hapa çürt etəyə durmuşam. Çürt etəyə durmuşam. Siyo, çəkil indi akkuratdan dalın. G4-ü qaytar, G4-ü qaytar, bizdə yalan. G4-ü qaytar, səni vurdur. Çıxmayın, çıxmayın, uşaqlar, buradan çıxmayın, buradan çıxmayın, ni vıxadiz atsiyudu. Ni vıxadiz atsiyudu. Oy, oy, aşıram, ehtiyat, yavaş aşırdın məni. Yesam, baxlayın. Bələt, Clayton, atqat vay. Pipets. Clayton, prosta uxadi, prosta uxadi. Malik hocam 50 belə burdan Fuat, o 2 dənə atır, düş götür Fuat. Tək də Fuat, düş götür Fuat. At qatı vətən azad, za kamin. Burda qalın dibdə, nə görsən. Yebəşin bir dənəsi, yebəşin bir dənə, alıb bura düşsən bulaşlayacaq. Arta buran görür? Yox, yox. Görürəm, görürəm. 50 belə, 50 belə, oha yox, buradan mı keçsin, görürəm ki. Mən 260-ı bura salırdım, niyə salmadım burada? Uy, bu ne sınç, alabız ne gündesiz? Hiiii! İki sınır yedir. Aa, da bir sen... Olur, kimdi? Elma. Bu sen ne günde kaldılar burada sen? Ola burada, ola geldi apardı ya. Aa, Elma, sen niye düşmansın Elma, bak. Ana, ki kime lazım? Ata, giymedin kalın burada. Abi, siz niye buraya kaçsın, ato? Kaç kaç, ben onu kaçmıştım, hep bir tüç arkaya. Sen özün dedin, ato kalın burada. Ata, kaç kaç, ato. Bəs çıxma, çıxma, naprium üstü, naprium dur, naprium dur. Naxçı qan qoyma da onu, qoyma onun üstündən naqlı çıxsın. Bıram, bıram, saxlayın. Naxçı qan qoyma üstündən naqlı çıxsınlar. Yapış daşa bortuvu qoy, güllə atma, lazım deyil. Güllə atma, prosta qoyma. 51 gəlsə oram, kömək gəlmə, son tərəfdə. Bu, biz tərəfdə görəsən arta görür, buranı arta görmürə, gözlə bir dəqiqə. Bıram, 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 Tələsmə, tələsmə. Eləcə rentgendə saxla. Quranı çox. Yer çantanı var, eləcə. Yer çantanı var, eləcə. Tələsmə, tələsmə, tələsmə. Elnur, eləcə deyəm. Sö, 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 sö. Eləcə prima durun. Sö, adı baş nə, buradan işləyirəm mən. Bu nədə lo? Orta buranı görür, aç. Tələsmə, tələsmə, tələsmə. Gəl, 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 gəl. Yeyic? Yeyicdə sağlarsın mı? 2 dənə sağda durub, 2 nəfər sağda durub, 2 nəfər solda. Ataş, Ataş, ikisi durub sağ tərəfdə, ikisi sol tərəfdə. Biz çıxacaq iki tərəfə bu əzələrimizə. 113 yanında Y5-də var axı. Gözün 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 Elinizə saxlayacaq. Burdan keçsək, mümkün deyil, bunlar işləyəcək. Bura baxın, burda problem yoxdur. Burda 2 dənə 50 B-dir. Baş, mən qaçacam, 2 dənə bat gələr, qəsəm yedim. Vanşotdur, biri, biri də ki... Uy, blö, spleşdə baxın, onu. Bas apar, sür apar. Yox, ayaq, tələsmə, tələsmə, arda yapamazsın sən, ayaq. Artaq edədi, gəl apar, ayaq. Ayaq, baba, bu tərəfə götür, bu tərəfə götür, burdan vurdalı. Ya, barış, siz попробуй забрать, пускай 50 B откачи, чтобы он его убили. Da, gözləldi, bey. Anton, tut, prosta, akkuratını. Tanqəs. Prosta, da, dva tanqa. Yersə, bir balda buranın güc versiniz, batıb bura keçərdi. Yaxşı, gözlə. Ramin, at bir dənə gör neyse, mən o bir tərəfə baxdım. Atda tutub apa, işləmək olar, ey, prosta nətə işləyə var. At attı. Hey, 1600 qədər. Onda 2 dənə arta var, onda 2 dənə arta var. Paket. Durub bir an. Yox, kədə oldu, jey, kədə oldu, koydu. Paket. Əcdən sıxılma işlə, hamısı qoşdu. Biri düşdü, biri düşdü, aa, biri. Paket, sağına qaç, bir səndən onun bomba kim olar. Clayton, at kuda tutub, tibet o, bili. No, tam at bu Alınmır ya, alınmır. Bura dev saxlayın, əcdər. Dev saxlayın, çəkin axı ya.
Ay Ruslan sen zor yapsan valla. Tek hafta tek hafta yapma def saklayın. Erdirlerse erdirler takmayın çıkart etmeyiz. Ne ağrı döndürdüler hepsi. Takmayın. Artmalarını kesmek isteyen bir ekiden ortaklarım. Artandırdığı yere bak abi vurmalı bir bize. Eyvallah. Tad bırak git. Bırak yüz verin. 50 becek bırak. 50 becek bırak. Çek bir gel sonra. Ulan kaç mal kalan. Bot düşük be. Git sonra. Bot düşük be. Uy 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 bata bak. Patlar safa. Вот, вот, кедра, кедра. Тулак, сейчас наши вернёшь. Зарту из-за. Сотка, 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 и выходим. Ай, ай, сотка, танкуй. Кас, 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 кас. Погнали. Сотка. Она кинет. Эй, бог, эй, бог. Убил, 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 ефтрите, ефтрину. Тулак, раш, ай, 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 Terim bak. Oy bırak bir şeyler aklına zaten. Altından vurdum diye. Elli beş daha быстро быстро. Надо захватить попробовать. Погнали, погнали. Что стой стреляй. Не стой, не стой, не стой, не стой. Подлечь дальше, так не сана. Да у нас 50 БМ перестрелял. Чем гайда? Гайдым мен 360. Кто-то блокирует, кто-то захватывает. Элли беле гайдсын, да? Elbet centreden gal, centreden gal. Tak da siz telesmeyin burada. Burada siz telesmeyin. Burada 2 tane 50 bir blok şey koyacağım. Panşot diyor da mısın? Yok yok blok koyabilirler. 50 bir. Kosmosundan şey geçsin de onda 700 geçsin bazı ya taraf. Galet eliyler hamsı şok mudur? Opa. Center. Да наши классы были ближе. Ой, вы что там? Четен. А ну пидан дар таваш. Про, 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 хэллиесус. Таваш вас кульна. Ай, бля. Сабы сур, сабы сур. Сиз блок, блок сурун захалар, сурун захалар. Сурун, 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 сурун. Кайдыр булар, тез олун. Хэпэр лазым да. Elli bir başımızın üstünde. Все, 100 gitti. Maskınla buram var. Maskınla aşağı var. Sağ dur nişan var. Ayşe sağ ol. Ay, lag lag. Şşşt. Sağa bak, kosmos. Ay, böyle. Ha, burada uveye yoktu. Afarmıştık ya bu yayı. Allah hakkı afarmıştık ama. Ejder bir bol da küs derdi bir gülesedim orada kütlesedim. Şeyledim, sakladım. Gayet de. 160 gözler, Necə tutdu? Oh, haşı ortada yala. O bu tərəfdən qayıtsam bunlar. Baş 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 O arpa bizi kaşan koydu. Bilmem necə götürdü. Oh rush. Mosta. Gel etmen qayıtmazdı ya Allah. Gel et çiriz mos keçib bile burada 50 belə 2 nəfər saxlayam da mən də buranı prima durardım. Yalandan düşdüm bura sənin. Biz o kimdən girdik, yalandan uron götürdük, qayıtdıq dala. Heç bir şey eləmədik. O birinci tanka çox uron yiyiz orada. A birinci tanka mən uron yemədim qaqa. Mən bir dənə çıxdım, 113 tanka vat elədim. Bir dənə 113-dən uron yedim mən. Düz dağın dibində 113-ün arxasına keçdim, dayandım. Bütün uşaqlar çıxdı, Nur çıxdı qabağa, getdi bütün. Alar sənə. Şok mu qaldı? Qaqa, rush deyildi, ona görə getdi. Qaqa, rush deyildi, sənin başına dönüm. Deyildi, rush. Təbirim ki, nəfər gedəcək qalanda. Arxada, sleva bylo mnogo, arta prikrivatı yox. Dağın təpəsində Y3 sirdə düşüb. Y3 sirdə düşüb dağın təpəsində. Gördün, düz girdim dağın dibinə, öldürdüm onu, avratda çıxdım elə. Mən oradan bir dənə oran aldım, o da 113-dən. Vsyo. Yazalım sevəcəsi qoşuram lən kasarına. Məzələ, sən göz sağa düşdü, yaxa. Nə olsun, ne zaman spes oynayıq bu baxda dedim. Qaldat şöyə girib keçərsiz, pirem şöyə girib keçərsiz, sözü biləşdi, sözü bək keçməyim. User disconnected from your channel. Whisper list is empty. Yan kaldı şöyle sana olmuş mu var? Hasan'tı. Kim Emil'in içini kas edirse geçsin yazsın. Amen. Konkret. Gecəmiz xeyrə, mən çıxdım.
Gelin mi alsan oynamaya kaçıp elbize mi çekiştin? Adaş göndereyim. Tamam sen ama bu adı bir kakuramam olsun. Gönder. User disconnected. Onu kampa otursaydı. Ben de zaten yok. Yok bu 15 mi noktu? Emin değilim. Niye tırmanmış? Ondan mı usta niye 360'ı beni göndermedi? Ben şu göndermedim. Artan oynuyorsun. User disconnected from your channel. Ooo, Darth niye? Ramil. Nasıl? 10 binlik ne vurum hakkına. User disconnected from your channel. Bro kim de sen? Sana ne? Aa yok ay sen canım. Panazada gider iyi kudret olsun. Fırtın doğru gelirler. Hep fugas namırırlar. Bir şahat sen cürlatırlar sonra fugas atırlar. Nasıl bu ne şey lan? Ne oldu lan? Sıramı bırak. Bayrak bastıramı bırak. Ne olur olur. Bak şey diyorum sana için. Oturup kesin abi. Bayağı Ramin, Malinov kadar kasar verdim. Bayrağı bastırdım bura. 8000 blok götürdüm, 2000 de uran vurdum. Başladılar hamı fugasla, lova, ne bileyim, tek, Allah'ın tek öktördü fugas atı değil mi? Fugasla mənə erittiler bakalım. Ben üstte bak. Qabağında. Yes. Məni deyəcə ki, mən itəliyirsən. User left your channel. Baba heç kim cüllü atmır ey ramen be. Eeeh. Sen olasın mı? Ne? Ha, dön sen. 6-2. Ama indi. Yok o. Aa yok o oyunu bu oyunda sen zaman panik edin yani. Geze baktı da. Ha hey sen zaman şey derler sonra. Demedim de deştar. Kaldığını koyup kıspatıp deşiri. Başın kanatıyı ben sana vurmuram, sen öl bayağı. Dur lan, deme, bitirse oyunu bana. Yavş. Bu hep kaldığını şapka şap vurur atar. Ağlar alın, to. Ataş, biri sen izledi. Hı. Premium yoktu. Özüme kaldı lazım. Skin ne oyuncu gözüktür? Tutmadı. Yok sana. User left your channel. O sizin yeyiz. Fletmene küllü atmayın. Beyele. Hayra olmayın. Ona yazıcı bile bu unistaj mı olsa. Abi şey demirdi. Kampanya vakti. Kaldı söhbeti. Ha takmayın. Ya ben o kadar ağlar ki 13 halı 41 halı yandırdık. Böyle bir tane netice de meseleyiz diye bize 13 halı bir neydi bile yandırdık. Hmm. 20 neyse ben 29 neyse kaldık böyle. Saat rahat değil. Ne giderdi sende? Ay böyle ala bu yeğiz fuka satır bana senin bölgün olsun. Allo yes kto? Akşı sabah manastır birinci boy 11'de Malinovka 11'de birinci boy Malinovka ikinci manastır menden adı Malinovka. Ben ne şey? Channel switch. Üçüncü boy manastır alay işler sen tüm değişik değişik kartalar. Yedruk. Dördüncü kartada pişenler yıka. Bu normal açı bek. Это потихоньку. А у тебя вижу, у тебя шестерка есть, но я же семерка играл. А, ты типа семерку чаешь? Да, мы же вчера нас два семерок играли. У тебя, по-моему, 75-й был. Должен зайти. И мало еще раз. Чего еще расскажи? У тебя 75-й не был? Ага, он. Да он должен зайти, не знаю, где он. А где вообще весь народ, что-то понять не могу. Только что закончили там этот глобальную карту закончили уже зашел сразу.
Allah bizim grill yeyizi deçənmir. Allah haqqı deçənmir. Tortuna baxır ki, harasına vuram. User left your channel. User left your channel. Sen bir de mi kim ver? Bir boğulmadın. Ha? Karanlık ben senden. Magus lan. Sivit sağ mı? Tamam mı? Sana sivit sağ mı? Valla ömerli başta bakan var. Oy bilet, sorry. Sen işitme olmuyor, ses çok çok geldi şey yani. Nasıl bir ha? At emelli başta streame bakıblar ala, ne var? Nizami Axundzade, Eyyub Muradov, Şay Salam məni klana götürərsiniz, götürə bilərsiniz, halaldır, qəşə oynadınız, məndən like və podpiska, inanıram ki tez-tez olacaq. Salam qaqa, boyunuz yaxşı keçdi, amma sastavınız hər göldən bir tankdır. Ha, bunlar sizin üçün də eyni olsun, eh? Ruslan, mənim kim çıxdı oyunu? Ha, sən çıxın, sən çıxın. Yo yok takın ikin online. Sen de sen ne yapıyorsun sen? Sana ben olsun diyelim. Çat ustalık görmek lazım diye. Sabah da çatı elleştireyim. Oyunu giren de yazı lan. He? Oyunu giren de ekrana... Yo YouTube'un şeyini. Stream'in çatını. Sende ne ses de öyle mühkem gelir. Məndə ventilatorun səsi deyəsən onda gəlir elə. Kullerində. Ventilator deyil, kullerindədir.